dünən gecə yadıma düşdü sənlə ilk görüşümüz. Yadımdadır, çox həyəcanlı idik hər ikimiz. Həmin gün yaddaşımızda unudulmaz xatirə qalır. Mənim ürəyimdə yalnız sənin adın yazılır. İstəyirəm səninlə yaşayım ömür boyu, nəfəsindən güc alır. Səninlə qocalır. Sən mənə ən az özün qədər dəyərlisən. Səni sevməyə dəyər dəyərlisən. Gəl özünə bir də mənim gözlərimlə bax. Gözəllərin gözəlisən. Sən mənə ən az özün qədər dəyərlisən. Səni sevməyə dəyər dəyərlisən. Gəl özünə bir də mənim gözlərimlə bax. Gözəllərin gözəlisən. Gəl özünə bir də mənim gözlərimlə bax. Gözəllərin gözəlisən. Yadıma düşdü sənlə ilk görüşümüz. Yadımdadır, çox həyəcanlı idik hər ikimiz. Həmin gün yaddaşımızda unudulmaz xatirə qalır. Mənim ürəyimdə yalnız sənin adın yazılır. İstəyirəm səninlə yaşayım ömür boyu, nəfəsindən güc alır, səninlə qocalır. Sən mənə ən az özün qədər dəyərlisən. Səni sevməyə dəyər dəyərlisən. Gəl özünə bir də mənim gözlərimlə bax. Gözəllərin gözəlisən. Mənə ən az özün qədər dəyərlisən. Səni sevməyə dəyər dəyərlisən. Gəl özünə bir də mənim gözlərimlə bax. Gözəllərin gözəlisən. Gəl özünə bir də mənim gözlərimlə bax. Gözəllərin gözəlisən. Xeyirli olsun, gününüz uğurlu olsun. Xəzər TV-ni İncə Səhəri izləyən tamaşaçılar, xoş gördük bir daha sizləri. Bəli, sabahınız xeyirli olsun, gözünüz bizdə olsun. Bugün yenə də çox maraqlı olacaq inşallah. Sabahınız xeyirli olsun, çox dəyərli tamaşaçılar. Və bizim mahnıda dediyimiz kimi o sözlər ki var, hər zaman sevin, sevinin, bir-birinizə baxın, gecikməyin, dəyər verin, o sevgi etirafını eləyin. Kimsə bir də görsün, çəkinir, ürəyində, qəlbində saxlayır. O sevgi etirafını gecikdirməyin. Dadaş bir qısa danış, deyilə bilirsiniz. Yox, dadaş qısa danış var. Dadaş niyə? Zahid gizdir eski söhbəti. Girdi, necə? Deməli, dadaşda bir dənə bir şey tutmuşam. Sən o tutmamışsan. Aha, nədir o? Bax, uşaqlar su tapançasını harada gəzdirir. Sənə başlıyor. Təzə almışam, o su tapançasını. Bizdə bu arxada olur da bu səhər. Yox, mən rahat olurum da belə. Uşaqlığımı yadına saldım, Qardaşım bu səsini qoyub bura. Yaxşıyam inşallah ki, istəyirəm ki,
gələn verilişlərdə biraz yenilik edəsən. Nə yenilik istəyirsən? Yəni belə söhbətimizdə biraz hər gün eyni şey. Mən istəyirəm ki, sən yenilik edəsən, amma hələ onu görmürəm. Deyir ki, orada deyir, nəfəsindən güc alım, elə bir vətənpərvər mahnı oxuyur bir nəfəsindən güc alım, belə göstərməlidir, idmanlı olmalıdır. Kişi kimi oxuyur. Əlbəttə bilirəm ki, kişisən. Onu da mən bir şey demirəm. O sadəcə ora biraz artıq yeniliklər. Ana. Sabahın xeyri olsun, ana. Sabahın xeyri olsun. Ana, necəsən? Sağ olun, balam, siz necəsiniz? Şükürlər olsun, ana. Yenə bu dadaşdan nə istəyirsiniz? Ana, deyirəm ki, biraz bizim dadaşsız bir günümüz olmasın. Bir gün mənsiz söhbət elə də yəni. Görsən, bunlar qruplaşma yaradırlar. Dadaş, ona görə tez-tez də görürəm ki, səninlə, sənə sözlər deyirlər. Yox, dadaşımdır, Allah canı sağ eləsin. Təbii ki, zarafatdır, deyir, görürük. Allah kömək olsun hamımıza, tamaşaçılarımızı salamlayaq, hamının sabahı xeyir olsun, günü uğurlu olsun, ruzulu, bərəkətli, canları sağlam olsun, amin. Ocaqları Bıcağı isti, qazanları qaynar olsun. Yedi yandı, dedi. Ben narahat olma, mən qonaq deyiləm ki, bəcəm qonaqsanız. Ana, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Necəsiz, nətərsiz? Şükür Allah'a. Yaxşı olasınız. Dadaşdan indi, başın ayıldı. Dadaşdan başım ayıldı, sənədən dadaşa necə deyərləri? O adaqlanmışam. Ay, sağ ol. Bağlanmışam. Deməli, ana. Bəli, ana. Bunu bilirəm. Bu şey tam ayrı-ayrı şeylərdir. Ayrı-ayrı şeylərdir, müvabiyyənə şeylər bir-birlərini yaman tamam. Niyə necələr bu, ana? Ana. Bax, burada bugün biz tərəvəzlərdən istifadə edəcəyik. Bəli, o ətdir. Deməli, biz belə fikirləşdim ki, bugün lobya çırtması eləyək. Aha. Amma lobya çırtmasını hamı hazırlayır, hələ bir öz zövqünə görə hazırlayır. Bəli. Mən lobya çırtmasını hazırlayacağım bugün, ona xırda biraz ət də qovuracağım. Yəni, lobyanı xırda ətdən qovuracağım, ondan sonra ona yumurta vuracağım. Bax, burada ərzaqlarımız azdır. Yəni, nədir? Lobyadır, yağdır, soğandır, yumurta, bir də ət. Amma elə insanlar var ki, xoşlayır, pomidor vurur ona. Məsələn, başqa, məsələn, kartoşka doğrayı fırırlar. Mən yox, onların heç birindən istifadə eləmirəm, indi ağız dadımıza görə. Pomidor vuranda biraz lobya sulu qalır. Amma pomidor vurmayanda, lobyanı elə qovuranda isə yaxşı olur, dadı da tamam başqa olur. Sonra da yumurta vurursan. Burada çiyələk görürsünüz. Aha. Bu 1 kilo çiyələkdir. Çünki vaxta görə mən bunu hazır eləmişəm artıq. Aha. Deməli, onu yumuşam. Yanında biraz suya çayını soda əlavə eləyirəm. Bəli, yuyuram. Sonra ona 1 kiloya, elə 1 kilo da şəkər tozu əlavə eləyib. Amma suyu yox. Yuyandan sonra tökürəm qaba, qat-qat pesoqlayıram, qalır. Bax, görürsünüz, bu hazır uca suyunu salıb. Biz buna suyunu indi. Bugün bu yeməyimiz tez hazır olduğuna görə vaxtımız qalacaq. Mən fikirləşdim ki, bugün qızlarımız üçün, cavanlarımız üçün ya kiminsə ürəyi istəyir bu cür çələk mürəbbəsi pişirmək, bir onu pişirərik, onu da göstərək. Onu da eləyərik, ana. Bə. Mən istəyirəm ki, bu çaydan bir qurtum alasınız. Biraz nasazlamısınız siz. Çayın üstündə. Üstündə də pul var, pul var. Hə, var dövlətdir. Bunu nə qədər eləmişəm, amma hələ də gəlmir ki, gəlmir də anada. Mən heç vaxt lobya sevməmişəm. İndi sevəcəksən. Hə, indi sevəcəm. Bugün sevəcəksən. Bugün nəri sevəcəm, hə? Mən bir dənə söz lobya niyə? Çünki lobyanın faydası yoxdur. Yəni faydaları mən bilmirəm. Lobya çox faydalıdır. Lobya zülaldır. İndi düzdür, bəzi xəstəliklər var ki, onlarda onu işlətmək olmaz. Amma lobyanın özü, dənəlisi, supu çox xeyirlidir. Həm də tərkibində çoxlu zülal var. Amma bunu mən açığı deyim sənə ki, kişi xaylaqları biraz lobyanı çox xoşlamırlar. Bilirsən ki, kişilər hazır, məsələn, çox ətli yeməklər olsun. Bax, mən burada indi ət hazır. Ona görə el dilinə ət vurursun, boğumluq olsun. Ət də vururam, qovururam, çox dadlı olacaq. Amma fikir verin ki, mən əti necə doğrayıram? Bax, görürsünüz, nazik-nazik. Bir var ki, kubik doğrayırıq. Bax, mən burada əti nazik-nazik doğrayıram. İndi onu qoyacağım öz suyunda, yəni bişəcək həl. Sonra lobya ilə soğanı qovuranda onu da əlavə eləyib bir yerdə qovuracaq. Çox həm dadlı olacaq, həm də keyfiyyətli olacaq. Bildim, ana, bu qədər ət o lobyanın təsirində görsənməyəcək, bunu bilirsiniz. Mənim lazımdır görsənsin, sən yiyəndə onu da. Su doyumluq olsun, yeyək. Görünəcək, görünəcək. Bu başqa şeydir, mən bu lobyanı yesəm. Bax, qulaq az, böyük iri eləyə bilərik. Axı, biz lobyaya ət vururuq.
İri eləsə gərək əgər bu ətlər necə lobiyaya yumurta vururuq daha doğrusu. Bu ətlər iri-iri qalır, sonra yumurtanı necə vurursan. Amma belə olanda elə bil ki, bir növ lobiyanın özünə qarışır, yumurta da vurursan. İndi Cahid gözdə də bişsin, hazır olsun, baxarsan. Mən onu bilirəm. Mən məsəl üçün lobiya çox nadir hallarda yeyirəm. Lobiyanı da yeyəndə üstündən 10 dəqiqə keçmir, yenə acıram. Yox, acmırsan. Lobiya zulaldı, onu yəqin çörəklə yemirsən. O nə tək zulalı var ki, mən acıram. Qatıqla. Çörəklə qatıq. Çox tutur, lobiya çox tutur. Əslində... Hələ onun supu, biz lobiyanı, məsələn, biz plovlarımızda da istifadə edirik. Bir də var, paxla deyirlər. Paxla, hə, bilirəm. Paxladan da... Bəli, ümumi bir də paxla var, onlar biraz irir olur. Mən ondan bir dəfə sizə burada plov pişirmişdim. Bəli, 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 ama. Yenə hazırlayıb, alıb qoymuşam. Müsalə deyib ki, mama, bir dəfə də yenə elə paxlalı plov pişirərsən. Çox dadlı olur. Onu pişirərsiniz. Bəli, pişirəcəm yenə, Allah qoysa. Bu öz yerində, ana. Bəli. Amma deməli nədir məsələ? Mən o qırmızı lobiya var, ha? Hə. Onun supunu xoşlayıram. Hə, bəli. Çox gözəl olur da. Bəli, çox dadlı olur. Ətinə bir səviyyədə də olur. Salə də xoşlayıram, bilirsiniz. Bizim uşaqların hamısı diləy də sözün açığı bir lobiya supunu mən özüm xoşlamıram. Amma bizim ailəmiz hamısı xoşlayır. Mən ona görə də həmişə bişirirəm. İnanın, o bişəndə onlar evdə nə əziz xörək bişirsən yemirlər. 2 gün, 3 gün onu yeyirlər. Ana, onu sən bişirmişsən. Amma, ana, bir şey də var, ha, bir şey də deyim. Dadaş pomidor supunu çox xoşlayır. Hə, o da olur. Hə, dadaş həqiqətən sevir. Görmürsən ağırlığı, yağlıya qaçmaq. Bəli, öz üstünə də vurursan, qalanski pendiri. Allah, 72 nətən gəliyən adama mən nə deyirəm. Qalanski pendiri, bax, üstünə vurursan, dadaş. Ay, düzdür. Düzdür. Bir dəfə pomidor supu da eləyərik sizə. Hə. Ay Allah. Parfümün iyinə bax. Qızın özündədir o parfümün ya. Hər adam yəni o parfümün. Bir qiymətini də mən əslində bilirəm, neçədir. Mən biləm hansı parfümlər işlədir Salih xanım. Elə ona görə də məhz mahnını dəyişib bu mahnını oxuyuram. Gözəllər içirə sənəymə, hipərə bidələsən. Gözəllərin gözü sən zülfürərə bidələsən. Gözəllər içirə sənəymə, hipərə bidələsən. Gözəllərin gözü sən zülfürərə bidələsən. Ay, sabahınız xeyir olsun, xoş gördük səni, ay, sabahların sultanı. Sizi də xoş gördük. Xoş gördük. Sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Yaxşı ol, yıxılarsın. Necəsiniz? Necəsiniz? Keyfiniz, halınız necədir? Dünənki toyun, o şıdırğının yorğunluğu çıxıb canınızda. Hələ hava havadayım. Hələ orada qalmışım. Deməli, hara toya məclisə getdilər, gəlirlər səhər, mənə o məlumat verirlər. Neynədik, neynəmişik, görüntülərə baxıram, hamınızı görürəm, xəbəriniz olsun. Sən niyə düşüb oynuyordun cəmatın toyunda? Bu nə şıdırğıydı, həmin? Sən ora musiqiçi kimi çağırıblar, sən ortadan çıxmadın. Şənliyi götürür. Sabahınız xeyir olsun. Sizi sevirik və sevgi dolu Xəzər ailəsindən böyük sevgi ilə gəldik. Yenə də evinizin qonağıyıq və bu səhərdə başladıq. Gəlin. Hə, mətbəximiz maşallahlar olsun, ruzulu, bərəkətli, ləziz və ləzzətli. Nədir, sənin nəfəsin tutular, birazdan burun damcısı axtaracaq sənə üçün. O gözəl iyi bizi bizdən alıb. Keç otur, görüm o tərəf. Və əhval ruhiyyəmiz də hər zamanki kimi xoş. Qaldı bircə qonaqlarımız ki, onlar da tam hazırlıqlı vəziyyətdə gəliblər. Siz tamaşaçıların huzurundadılar. Sevə-sevə mən də təqdim eləyəcəm və çox dəyərli, çox əziz bir sənət adamını bugün dəvət etmişik ki, öncəlimiz onunla başlayacaq. Artıq 5-6 aya yaxındır ki, efirlərdə siz onu görmürsünüz. Bilmirəm, hərdən olur belə bir halları onun. Küskün olur, inciyir, uzaq düşür efirlərdən. Sən gedib axtaranda belə deyir ki, görüm də özümü yaxşı hiss eləsəm mən deyəcəm sizə. Və yaxud da ki, deyir ki, hə, hazırlıqlıyam, indi də vaxt tapıb gələ bilmirəm.
amma başı qarışıq olub, yaxşı işlərə qarışıq olub. Ən əsası oldu ki, o, baba olub zamanında dövrünün ən çox dinlənilən, ən hit mahnıların imzasını atan, romantik ifaların, sevgi dolu, ayrılıq nəğmələrinin hit ifaçısı olan Vüsal Əliyevi qarşılayırıq. Xoş gəlir. Vaxtınız xeyir olsun. Salamlayıram sizi, tamaşaçılarımızı, bütün qonaqları, kollektivinizi xoş gördük bir daha. Maşallah, yaxşısınız. Yo, deyirdilər ki, nəsə yenə bədbinliyə qapılıb. Yaxşı, gəl keç otur da, getmə. Əsas o da Allaha əmanət eləmişəm səni. Vüsal bəy mahnısı ilə göndərdim getdi. O gedən gedir. Allahından da ürəyindən deyir getmək. Gedib yatmaq istəyir. Vüsal bəy, xoş gəlmişsiniz bizə bir daha. Səfa gətirmişsiniz. Xoşunuz olsun, Allah razı olsun, minnətlərim. Keyf hal yaxşıdır mı indi? Şükürlər olsun. Bir də ki, adamın həyatında bu cür gözəllik ola, statusun qalxa, ən gözəl statusda, ən gözəl rütbədir insan həyatının pillələrlə dəyişməsi, ümumiyyətlə ailə həyatı qurması, at olması, baba olması, maşallah, nə gözəl statusdur. Amma siz də gənc bir babasınız, heç demək olmur ki, Vüsal Əliyev baba ol. Allah razı olsun, Allah olmayanlara övrat qismət eləsin, sonra da nəvə sevinci yaşatsın inşallah. Amin, amin, amin. Allah arzusunda olanlara nəsib etsin. Amma mən hər zaman bax, bu arzunu eləyəndə mütləq ardınca bir sözdə deyirəm. Ay, maşallah! Nə gözəl səbir gəldi. Arzusunda olanlar indi o kimin ürəyindən keçdiyi amin dedi ya. Arzuladı ki, mənə nəsib olsun. Bax, bizdən
anarımızdan bir səbr gəldi. Səbr eləyin, səbr Allahın adıdır, böyükdür. Deməli, var payınızda. Çox gözəl bir deyim var. Deyirlər ya, hər kəs qədir bilməz, qiyməti bilməz. Elə övlad üçün də mən hər dəfə bu arzunu eləyəndə deyirəm ki, Allah Taala qədrini bilənlərə, sahib çıxanlara nəsib etsin. Çünki bu Allahın bizə ən böyük vergisidir. Hər kəsin də taleyinə, bəxtinə yazmır qurban olduğum, amma nə gözəl ki, mükafatlandırılır insanlar belə bir payla. Bu da bir imtahandır, çünki sən sınanırsan, Allah sənə bir pay verir canından ki, ona bax, onu böyüt və mən sənə baxım görüm, sən necə valideyn olacaqsan. Təşəkkür eləyirik sizə bir daha, xoş gəlmişsiniz. Bu arada 10 may tarixində olub balamız. Oo, paylı gəlirsən oğlan. Sizcə bu nə ola bilər? Bilirəm, o paydan mən bilirəm kimdir, dayan görüm, uşaqdan danışın. Danışın da, əlimdə tutaqlamışam da. 10 may tarixində olub, düzdür? Bəli, bəli. Nə gözəl. Allah saxlı. Adını nə qoymuşsunuz? Adını deməsəm olmaz. O, elə şey olur, şu an adını bilmirsiniz. Boşa düşmədim. Deyərəm siz. 40-ı çıxmayıb hələ. Hələ bir ay olmayıb. Hə, hə, doğrudan ne? 10 may, hə də, iyun yaşa, hələ bir ay olmayıb. Ay, maşallah, laf dingilə də hələ yatır. Dünyadan xəbəri yoxdur. Hələ dünyamıza yeni-yeni alışır. Allah qorusun, yaxşı, birazdan deyirsən, görürüm. Bu nədir, bax, bu nə paxıllıqdır mənim payımı, limonlarımı. Basmoyun bazarından alanda pey olurdu. Xeyr, sən elə gəlir. Bu, məhz mənim üçün Lənkərandan gəlib. Yeri dəyib bilmirəm, Masaldan gəldi, Astaradan gəldi. Amma alanda... Əsas o da gəldi. Alanda belə mənə xəbər elədi, sən narahat olma. Əlbəttə ki. Maşallah. Dostum gəlib, mənə payından püşlə gəlib. Kim gələ bilər belə? Ya ləvəngi ilə gəlir, ya çayla limonla gəlir. Özdə çayın qramı bilirsən də neçəyədir bu, o çaylardan deyilər. İndi anam da burada çeylək mürəbbəsi bişirəcək. Pəh, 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 pür rəngi. Deməli, bizə kim gəlir həmişə yeni-yeni işlərlə, maraqlı şiirlərlə, gözəl improvizələrlə? Ay, sən həmişə o belə qarşılayırsan. Səbir söz deyim, səbir söz deyim, xoşu gəlir ha amma. Əlbəttə ki, yax kimi yayılır ürəyinə. Həqiqətən də ürəkdir o, yaraşılır. Dostumuz gəlir, əziz Mehdi Masallı gəlir bizə, xoş gəlir. Demişəm kiməsə vurulmaram, eşqə düşüb yarı yolda qalmaram. Sevən adamın məhəbbət ağlınala, sevsəm əgər mən olmaram. Mən nə bilim, mən özmə aldanaram, bir baxışa sevərəm bağlanaram. Yatsam əgər yuxuma da gəlməzdi, bir nəfəri dəli kimi qıskanaram.
atamın gözü yollarda kala, sevdiğinin izi yollarda kala, seven adamın hayali köyde ola, ama onun özü yollarda kala. Seven adamın gözü yollarda kala, sevdiğinin izi yollarda kala, seven adamın hayali köyde ola, ama onun özü yollarda kala. Hoş geldin. Ay çok seven adam. Sabahın hayır. Ne oldu, utandın yine? Her bir yerde açmış abi. Yok ya, her defa gelende. Öyle bir sözle başlıyor. İnşallah bir salamlaşabilir miyiz? Neyse. Niye de? Sen söz adamısın. Sen benim sözümün kabağında söz demeli. Diyebilmirim de. Tadın ya, hoşuma geldin. Herkes salamlayıram. Hoş gördük. Salam. Güzel konaklarım. Sağ ol. Hasan da görmedim, yaşlı görüştük. Sen ne sabah iş görmüşsün gibi, sağ ol, hiç kim ne vakti görmüyor. Çok güzel konaklarımız var, ben size bu günleri veriş çok hayal kesecek. İzleyicilerimizi de salamlayıram, hiç kim hiç yana ayrılmasın, maraklı olacak. İnşallah, Mehdi'den açıklamalar var, hiç kim hiç yere ayrılmasın. Ne olsun? Bir başka meyhana alemine kalmakallı gelip Mehdi, sözünü diyecek bugün. Ona... Vallahi siz mecbur elemezsiniz, ben esin edemeyeceğim. Ya ona göre ultimatum verdiğinde hiç kim hiç yere ayrılmasın bildiğiniz. Canım Ahmet'ti. Efirden evvel kalmakallardan danışırdın, şimdi bizde de danışarsan ne olar ki? Daha dostumuz gel burada danışmasın, kim danışsın biz demirəm. Böyle de. Biz devam edirik. Bugün çok güzel hanım müğayni konaqlarım da var. Bilirsiniz ki anonslarımızı izleyenler haberdardır. Şebnem Tovuzlu olacak bizde ve Arzu Hanım Həsənova olacak. Onları birazdan karşılayacak. Ama Vüsal Bey, istedim öyle Şebnem'in adı gelmişken, Şebnem'de çok güzel bir duetiniz var idi. İllər önce olan duetiydi. Zamanında da sevildi ama sonra siz onu çok okumadınız diye, gündeme getirmediniz diye demek olar ki unutulmuştu, yattan çıkmıştı. Çok yok, hiç okumadı. Bəli, heç oxuma. Bir dəfə deyəsin efirdə oxumuşduq. O da 4-5 il bundan əvvəl. Təbii ki, Şəbnəm xanım öz işləri, mənim öz işlərim olur. Alınmamışdı elə bir şey. Amma heç bizim mənim heç xəbərim yox idi. Bir də dedi ki, bu mahnı trenddədir. Sevənləriniz 10 gün əvvəl bu mahnını trend etdi və remix variantı trend oldu. Çox maraqla qarşılandı. Bugün inşallah ki proqramımızda bizim üçün də səsləndirərsiniz. İllər keçsə də mahnılar hansı ki bəlkə də zamanında ulduzu parlamayıb, zamanında sevilməyib, o nəticəni gözlədiyin anda o uğuru vermir sənə. İllər sonra o qədər sevinirlər sənət adamları. Yaşlı sənət adamlarımız var məsələn. Gəllər. Təbii ki. Zaman gecikə bilər, zaman keçir, amma il keçir. Sənətkarlarımız var, artıq yaşlanıblar, artıq heç belə trenddə də çalışmırlar. Sözlərini deyiblər zamanında çünki. Bugün gəlirlər, ay mənim filan mahnımdan xəbərim yox idi, sən demə trend var imiş. Deyirəm, bax görürsünüz, doğrudan da var imiş. Bugün səsləndirərsiniz bizim üçün inşallah. Bu arada Mehdi, payına görə çox təşəkkür edirəm, əziz dostum. Var çox ol. Sağ olun. Nə gözəl paydır. Bayaqları elə dostlarla danışan dedim, mən öyrəşmişəm, oyunları canım tərəfə gedmişdim. Dedim, yox, mən ora... Ne istiyorsan ne sen camat? Boş kan diye bu. Ha? Boş kan diye sen. Yok, çayım da burada. Hakikaten de biz tarafta yani çay en çok Astara'da. Orada da Astara'nın her yerinde yok ha. Müeyyen bölgelerinde olur. Dedim özel olarak. Bax, bu paxıllığından bilmir neynəsin, deyir ki, Vasimovin bazarından alıb, deyirəm ki, xeyir. Yox, indi o indi oradan alır, nə olar ki, ora da gətirirlər. Biz payım alanda mən bilirdim payım hardan gəlir. Bu nədir yandı burada? Yanmır, yanmır, püstülüyür. Mən ola bilər, sənə hədiyə alsam, buradan alıb verə bilərəm, amma bir sualə də biraz çətindir o məsələ. Mənim əziz qardaşım. Maraqlanır, sən aradasa qardaş kimi yola verərsin. Yox, mən Vasimovin bazarına da elə oradan gəlir, daha əziyyət çəkib ora gedmirəm mən. Narahat olma, biz amma belə bir sualəyə görə əziyyət çəkmək olurdu. O heç də sən dost dostun sağlığını istər. Ay, Allah razı olsun. Dalaşmayın, ayran deyiləm. Mən istəyirəm ki, bax, bir gözəl ifayla elə bunlarda bir sakitlik gəlsin, bir gərginliklərinə. Rənglərimiz nə gözəl tutuşur, qız. Bugün nə gözəlsən, maşallah, hər zaman belə xanım xatındır. Gözəl geyimlər, gözəl tərz ona çox yaraşır. Biz onu çox istəyirik, çünki o bizim hamımızın dəyişməyən şəbişidir. Şəbnəm Tovuzlu gəlir bizə, xoş gəlir. Sensiz bir günüm olmaz, geceler şahidim
hər şahidim oz. Yazıram nəğmələr adına, gecələr şahidim oz. Hər gecə düşürsən yadıma, gecələr şahidim oz. Sabahınız xeyir. Sabahınız Sənsiz xeyir. Bir günümüz olmasın Ayşəmiş. Nə gözəl dostlarla dəvət eləmişsiniz. Xoş gəlmişsiniz. Sər-sər xoş oldu mənə musiqiçilərimizi salamlayıram. Bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Gözəl anamızı əllərindən öpürəm. Necəsiz? Biz yaxşı şükür. Siz necəsiz xanım? Çox gözəl görünürsən maşallah. Əlçıqan baxır bizə. Yox, məktəbdədir. Aa, məktəbdədir. Birinci sinifə götürmək hələ. Hazırlığa Mələk olar, bıraxılmayıblar. Yəqin ki, bir həftədən sonra... İnşallah. Ay, uşaqların hamısının ən gərgin vaxtlarıdır bu dəqiqə. Hamısı dərddidirlər, bilirlər, evdə qırğındır. Bizdə də, deməli, 15 iyun Milli Qurtuluş gününü. Görürəm, o gün diləy paylaşıb. 15 iyun Milli Qurtuluş günü, sonra onu dairəyə alıb. Məktəbində bitən günü də yazıb. Yehu, Milli Qurtuluş günü. Bizdə inanırsınız durur o otaqdan bu otağa gəlir. Çünki onun silahı mənəm. Çünki ana elədi ki, ürək yanır, səhər-səhərdə yuxulu, qıymırsan ay Allah, bəlkə bugün getməsin. Özü də elə bir sifət mimika göstərir ana. Sənə qurban olum, ürəyim ağrıyır, ürəyi burada göstər. Ay, barba, ürəyim ağrıyır, qoy biraz yatım, nə olacaq, bəli, nə olar qurban olum, bugün də get az qalıb, bıraxılacaqsan. Şirinli eləyim ki, sən onu deyəsən ki, hə, yaxşı getmə. Şəbiş, xoş gəldin, əzizim var ol, buyur, əyləş və bizim növbəti xanım qonağımız da var. Maşallah, maşallah, bugün bizim üçün hazırlanıb, bəzənib, düzənib. Ən gözəl mahnılarını, hitlərini yığıb boxçasına qonaq gəlib. Bugün onu qarşılayacağım sevə-sevə, çünki proqramımızda ilk dəfədir, zaten hər kəsi bir sevə-sevə qarşılayırıq, amma digər layihələrimdə qonaq olub, çox uğurlu işlərə də imza atan xanımdır. Yəni, qazancını, qonorarını yaxşı işlərə yatırım eləyir ki, bugün də Arzu xanım Həsənova ən gözəl xəbərləri ilə bizim qonağımızı. Xoş gəldi Arzu xanım. Thank you.
başa özledim sözleri şimdi gel. Ellerin vardır sımsıcak ellerine dokunan özledim ellerini şimdi gel. Bekliyorum seni çok seviyorum sensiz geçmiyor ki günler. Özlüyorum seni çok seviyorum canımsın sen benim artık gel. Haydi şimdi gel sensiz olamam ki. Haydi şimdi gel yalnız kalamam ki. Haydi şimdi gel kollarına al beni şimdi gel. Bak şimdi gel. Haydi şimdi gel sensiz olamam ki. Haydi şimdi gel yalnız kalamam ki. Haydi şimdi gel kollarına al beni şimdi gel. Bak şimdi gel. Teşekkür ederek Türk müğənnisi var idi zamanında Altay adında. Onun ifasında çok sevilen bir mahnı idi bu. Teşekkür ederek Vüsal da özne məxsus farklı şekilde ifa etti. Birazdan o söhbete geleceğiz. Orada kalmıştık da bilirsiniz. Arzu Hanım hoş geldin Azim. Sefa getirdin bize. Çok hoştu görmek sizi. Gelin sabahınız xeyir olsun. Ben de öz növbəmdə tamaşaçıları, qonaqlarımızı salamlayıram. Ne var, ne yok, necəsiz? Her şey yaxşıdır. Çok uzun müddətdir biz görüşmürüz sizinle. Bu efirde, bu verilişde incəsərdir, ilk dəfədir. İnşallah yeni dəvət edersiniz, gələrəm. İnşallah, devamlı olar. Yeni mahnılarımız var, kliplerimiz var, tamaşaçılar için inşallah tanışacağım. Çok güzel, inşallah eşidəcəyik. Bu arada Arzu xanımın səsində, avazında, xalq mahnılarını, musiqilərini, o necə yağ kimi süzüldüyünü tamaşaçı bilir zaten. El şənliklərində, maşallah, tez-tez eşidirəm adınızı ki, ha orada Arzu xanım, burada Arzu xanım, rayonlar, hara dəvətlər var, çox-çox görürüm. Bir də bununla yanaşı işlərini görən, işlərini axıtmayan, yeni layihələr edən insanlar xoş gəlir bizim hamımıza. Bilirsən ki, bu adam sənəti üçün nə isə eləyir və ən çox anşlaq qarşılanan, haylı küylü olan, çox yazılıb pozulan xəbərlərdən biri Fərhad Göçərli olan duetiniz idi ki, çox maraqla qarşılandı. Yəni, çünki Azərbaycan xalqı Fərhad bəy çox sevir, onun dəsti xəttini, musiqisini çox sevir. Bizə yaxın səs çalarları, ümumiyyətlə o insanın öz duruşu, xasiyyəti, xarakteri baxımından da bizim xalqımıza yaxın bir insandır. Mən də çox sevirəm o sənətkarı. Dəfələrlə konsertlərində olmuşam, hətta tamaşalı konsertlərində olmuşam, səhnə arxası görüşlərimiz olub. Çünki onun ansamblində mənim çox dəyərli dostlarım çalışır.
çalır musiqiçilər. Mənim şeirlərimin üçün mahnı yazan Altan Turan da o ansamblda çalışır. Ona görə mənə doğmadı bu kollektiv. Gördüm və çox sevindim. Nə gözəl ki, belə işlər görürük. Var mı yeni layihələr, nələr gedir, nə işlər İnşallah gedir, yay üçün nə hazırlığımız var? Olacaq, duetimiz olacaq, onu qeyd eləməyim, sürpriz olaraq qalsın. Amma, yenə bir məşhur Simayla olacaq, yoxsa elə Fərhad bəylə? Bəli, yox, başqa bir müğənninə olacaq, inşallah. Amma sürpriz olaraq qalsın, deməyək ki, maraqlı olsun. Hazır olandan sonra açıqlayarıq. İnşallah. Bu arada duetlərdən söz düşmüşkən, sənət adamları son zamanlar daha çox meyil eləyir. Türk sənət müziyinlə olan, ümumiyyətlə, o belə deyək də, Türkiyə sənətində sevilən, seçilən sənətkarlar, orada sənətçi sözü var, sənətkar yoxdur. Amma bizdə sənətkar deyəndə biraz statusun yuxarı olur. Sənətçi yeni ifaçılığa başlananlarda deyilir. Əslində, eyni sözdür. Sənətkar, yəni o sənətlə məşğul olan. Bəli, eyni deməkdir. Əslində, sözün kökü yenə eyni mənaya gəlir. Amma duetlərdən söz düşmüşkən, maşallah, maşallah, ən çox duetləri oxuyan xanım müğənni olaraq Şəbnəm Tozlu deyə bilərəm. Sənət aləmində çox, belə deyək də, yeni başlayanlar olsun, elə illərdir fəaliyyəti olanlar olsun, Şəbnəmə niyəsə yox demirlər. Əslində, Şəbnəm deyəcəkdi, mən yaxşıyam ona görə. Hər birindən yaxşı dostluğumuz var. İlk öncə o səmimiyyət, arzu, istək dostluqdan irəli gəlir. Dostluq yaxşı varsa, ünsiyyət. Bəli, yaxşı ünsiyyət varsa, bir də ki, uyğunlaşa bilirlərsə o hər hansı bir mahnı ilə, niyə də oxumasınlar? Bizim, mənim ilk lap demək olar ki, ilk dəfə yadıma çıxı, Vüsal bəylə oxumuşam, yoxsa Akşindən? İlk duet ortağın kim ilk olur? İlk duet ortağın. Yox, yox, o mahnı yox. Hə, Akşindən. İlk duetim Akşindən olub deyəsən, 2006. Çünki bir də danışmışdınız. 2006, bəli. Daha sonra elə Vüsal bəylə oldu, uğurlu oldu. Akşindən da çox uğurlu oldu. Maşallah, bir sayaq, Şəbnəm, Akşin, Vüsal. Bəli, sağ olsun, hər birindən də təklif özlərindən gəlib, mənə çox xoş olub və çox da uğurlu olub. Yəni, birinlə oxuyum, o sevilməsin, gerdə qalsın olmayıb da, yəni mahnı xatirinə oxumamışıq. Məsələn, Akşindən ilk oxuduğumuz Eşkim Eşkim çox şan şöhrətli mahnı oldu, çox sevildi. Sonra Vüsal bəylə oxuduğumuz bu lirik duet zamanında lirika olaraq sevildi. Yəni, deyək ki, 60%. Amma bu son dövrdə o trend olmağı mənə də çox xoş gəldi. Remix versiyasını, bəli, çox sevildi. Demək olar ki, gənclər tərəfindən də daha çox sevildi. Əli Pormehirlə olan bir mahnımızda gözəl hitimiz oldu. Kərimlə, Nihatla. Bu arada Nihat Məlikin bugün ad günüdür. Nihatı təbrik edirəm. Allah onu anasına çox görməsin, ailəsinə çox görməsin. Təbrik edirəm Nihat səni. Çox ağıllı, mərfətdə oğlandı. Yəni, sonra duetim, Tərlanla duetim çox uğurlu oldu. Tərlanla oldu. Bəli, Tərlanla dostumuzdur. Tərlanla iki duetimiz olub. Dört. Dört. Akşinlə də çox olub. 4-5 mahnı var. Sadəcə Vüsal bəylə bizim çox bəstələr olub yazıb. Yəni, bu insanda günah yoxdur. Günah mən öz üzərimə alıram, tapılmıram. Yəni, necə, qaçırıq çörək dalından ora-bura, ora-bura. Yəni, bir araya gələ bilmirik. Yəni, onun işləri olur. Elə olur ki, biz işimizi tənzimləyib bir araya gələ bilmirik. Ona yoxsa bəlkə də bizim duetlərimiz daha çox olardı. Çünki seçimlər, baxdığımız mahnılar çoxdur əslində qalanda. İnşallah. İnşallah. Fikrimiz var. Mehdini mən illər öncə Vaysi Vəzimovla bir el şənliyində görmüşdüm. Dumay Allah, necə oxşuyurlar bunlar bir-birlərinə. Bəlkə qardaşdılar. Mehdin də olub, elə sözlər olub atıb mənə. Yenə deyirəm, biraz səhlənkarlığım məni çox dostlarımdan müəyyən şeylərdən qoyub. Amma bugünə qədər oxuduğum duetlərdə peşman deyiləm. Hamısı da gözəl alınıb. Duet üçün hazırlayıb, yəni Mehdi oxumağınızı. Mehdi bir-iki sözlər atmışdı, nə Mehdi mənə? Hə, o bir 10 il bundan qədər olardı. Hə, bir 10 ildə olmuşdu, hə. Yəni, sonra elə də qalmışdı. Əvvəllər çox elə həvəsim olmurdu oxumağa, mən sırf fikirləşirdim, deyişməliyim. Mehdinin sözləri, bəzi elə ifalı mahlılar var ki, mən çox bəyənmişəm, bəyənirəm. Baxın ki, salamatı özüm. Özüməm, hə? Hə, başlayayım. Əslində, meyxana aləmində dəbdir, belə də ki, çox da maraqla qarşılanır duetlər. Niyə olmasın? Heç ürəyindən keçirməyim, məsələn, bir xanım? Yox, əvvəllər çox istəmişəm, olsun, açığı deyim ki, yazırdım. İstər-istəməz bir dənə materialı hazırlayanda baxırsan ki, bu hansı müğənni ilə gözəl alınar. Amma get-gedə
Deyəsən kim ürəyindən keçibsə o da gedib oxuyub mənim ürəyimdə qalmayıb. Yox, ürəyimdən keçmək məsələsi deyil. O bir ara bir dənə söz gəzdi ortalıqda. Nə bilim kimin kimdən. Abba belə bir şeylər yəni o qədər də ciddi bir şey deyil ki, bunu arzu eləyəsən, xəyal eləyəsən. Sadəcə olaraq iş kimi baxanda bir işə. Yəni oturub fikirləşirsən ki, məsəl üçün bu mahnı Şəbinəm xanımdan əla alınar və yaxud Arzu xanımla və Vüsal bəylə bu yaxşı alınar və onda təklif edirsən. Bu məndə olub bir 10 il bundan qabaq. O ta ki onda hələ mən oxumurdum. Yəni fikirləşirdim. Söz olaraq bəli atmış. Hə, sözlə yazanda məndə bir dənə xəstəliyi var ki, mən bir sözü yazıramsa çox əziyyət çəkirəm də, yəni bir sözü yazmaq üçün. Ona görə həmin o işimi istəmərəm ki, məhv olsun. Lap belə tutulmasa da. Təbii hər kəsin o beyninin məhsulu, hazırladığı bir iş onun övladı kimidir. Necə övladını qıymırsan, necə doğmanı əzizləyirsən. Mənim özümdə də belədir. Yəni çox-çox üzr istəyirəm böyüklərimizdən, yazarlarımızdan, söz ustalarımızdan, bəstəkarlarımızdan. Amma bu yaxınlarda öz başıma gəlmişdi. Bir şeirim var. Çox da dəyərlidir tarixçəsi mənim üçün o şeirin. Gördüm bir xanım yazıb ki, sizin şeirinizə mahnı yazdırmışam, oxuyuram və mən baxım belə mahnıya görürəm ki, heç uyğunluğu yoxdur, xanımı tanımıram və hər kəsə hörmətlə yanaşıram. Amma tələffüzümüzdə olan ç, c hərfləri, ifadə nə qədər sərt şəkildə adam yor. Dedim, olar bu şeiri bu tərzdə etməyəsiz, bu cür oxumayasız. Əgər siz istəyirsinizsə, mən təklif eləyim ki, məsələn, hansısa bir bəstəkar daha gözəl, professional şəkildə onu yazsın, daha gözəl şəkildə yaxşı ifadə edin. Yaxşı tərəfindir mi sizdə çünki, əslində, bəli. Bu mənim üçün çox dəyərlidir. Əlbəttə. Də, mən hisslərimi satmıram, çünki onun qarşılığında mən qanarar almıram ki, əgər nə zamansa lazım olarsa, bəlkə də ondan qazanc götürərəm. Amma bunu edəcəksənsə, gəl bir yerdə eləyək, gözəl eləyək və sən biraz peşəkarlaş, o dilini düzəlt, tələffüzünü düzəlt, ifa tərzini düzəlt, ondan sonra olsun. Fərq etmir ki, mən indi dünya məsabında əsərlər yazmıram. Amma bu mənim ruhumdursa, mən istəmirəm. Mən bir də onu demək istəyirəm. Yəni, ona görə çox başa düşürəm, yəni, söz ustalarında, bəstəkarları da. Mən bu yaxından Gürcistan elində bir toyda oldum. Orada bir rapper oğlan, NATO. Biz təsadüf, o həmi aparıcıydı. Həm də baxdım ki, toyun gedişatında mənim, məsəl üçün, pop mahnılarım var ki, mən onları disko zamanı oxuyanda gördüm ki, bu mənə qatıldı. Necə qatıldı? Mahnının musiqi yerlərində başladı rap deməyə. Çox mükəmməl alındır Salih xanım. Mən özüm şoka düşdüm. Dedi, nə gözəl, canlısı gözü yarandı. O qədər gözəl istedad var idi. O qədər gözəl. Sonra özüm mənə... Tanımış biri idi, yoxsa gənc də orada da tanınmayan ifaçı? O haradasa bir neçə Türkiyədə yarışmalarda olub, müsabiqələrdə olub. Yəni, çox bəyənilib. Mən tanımamışam əslində. Bir çox insanlar tanım. Bilmirəm, indi Mehdi tanıyır onu. Yəqin acı falan belə gedib. Çox gözəl. Bizim orada dostlarımız var. Doğrudan, hə, çox bəyəndim. Xəbər çatıb artıq. Amma özü mənə təklif etdi, Vüsalə xanım. O bir özünü, mən onun özünə həval etdim. Dedim, sən necə istəyirsən, mənə uyğun belə bir şey hazırla. Baxaq, bu cür də deneyək. İnanırsınız, o elə bir gözəl bir şey hazırlayıb. Biz onu oxuduq, klipini çəkdik. Klip çox möhtəşəm alınıb. Bir 5 günə, 4 günə inşallah təqdim eləyəcəyik. Yəni, bax, bu tərzdə fərqli göründü. İndi inşallah o cür də fərqli olacaq. Mən elə də özümü gördüm ki, yəni bu da alınır da. Nə gözəl. Sınamaq gözəldir, yaxşı tərəfdən. Sınayırsan fərq etmir də, sən sənət adamısan. Alınmadı, yenə yolunu dəyişib, başqa cür davam edir. Ay, sağ olun, ən azından təcrübədir. Və Vüsal bəy Şəbnəm haqqında fikrini bildirmək istəyir. O illər öncə olan duetlərinizə, bugün o duetin sevilməsinə. Ümumiyyətlə bir fikrinizi alaq, sonra mənim suallarım olacaq. Çünki buyurun. Şəbnəm haqqında danışmaq istəyirəm. Nə mənada? Həqiqətən də mənim üçün çox xoş bir andır, haldır ki, düzdür, Şəbnəm xanımla bir neçə verişlərdə bir yerdə olmuşam, amma belə bir mövzu açılmayıb. Tam 17 il bundan qabaq Şəbnəm xanım zəng vurmuşdu, biz belə oturub danışmışdıq, tanınmaq istədiyini demişdi. Sözümün canı var, axırda Şəbnəm xanıma bir sual verəcəm. Yəni, bu hər bir sənətçinin yaşandığı bir şeydir. Mən də vaxtilə 98-ci ildə 100 kaset satılan yerə girmişdim. Gələk Allah adama bir naxış da versin. O 100 kaset satandan birinciyə yaxınlaşıb soruşmuşdum ki, bu kaseti necə çıxardırlar? Biz pul veririk, bizə pul verirlər. Adam dedi ki, studiya müdürü mənim əmimdir. Səbuhu studiyası zamanında. Yəni ki, o 100-dən birincidən soruşdum, o birinci naxış tutdu mənə. Buradan salam olsun Vüləddin müəllimə, Hacı dayıya. Yəni, elə bir hal gəldi ki, o studiyanın, Səbuhu studiyasının 4 şəridlər, mən onu 5-ci özümü sanırdım.
Yəni istədiyim adamla da kasetini. Çünki sizin sayənizdə çox qazanırdılar. Yəni şəxsi münasibətlərimiz də yaxşı idi. Naxşımı Allah elə verdi. Onu bilmək istəyirəm ki, məsələn o 2017-ci ilə yay ayları idi. Şəbnəm xanım mənə zəng vuranda çox maraqlıdır ki, məsələn bu boyda show biznesində müğənnilər var idi da. Niyə sırf məni düşündün ki, gedim onunla görüşüm? O mənə yol gətirər, mənə necə o insan uğuru gəlmişsə, mən də sənə uğuru gəldim. Bugün mən o qədər sevinirəm ki, 17 il bundan qabaq necə tanınacağını xəyal edirdinsə, bugün o xəyalın pik nöqtəsində, sən şükürlər olsun Allaha. Maşallah. Və bir şey də qeyd eləmək istəyirəm ki, bu yeni duetimiz ki, təzədən trend oldu, onu Şəbnəm xanım mənə göndərdi. Öz-özümə o qədər belə, necə deyim, belə qəribə bir hisslər yarandı ki, bax gör, bunun bugün heç bir reklama ehtiyacı yoxdur. Şükürlər olsun, işi, gücü, hər şeyi var. Yəni, bunu da deyir ki, bu bugün tutubsa, bununla da hərəkət eləmək lazımdır. Amma bəlkə də bu mənim heç bugün ortalıqda heç bir, necə deyim, yeni bir işim yox, bir şeyim yox, heç mənim xəbərim yox bu trend olub. Amma Şəbnəm xanımın bundan maşallah, xəbəri var. Şəbnəm, deyir ki, gəl bunu deyək, bax bunu da dəyərləndirək. Ona görə də ona təşəkkür edirəm ki, həqiqətən də əziyyət çəkir, Allah Taala da əziyyətinin qarşılığını verir. Və sualım odur ki, mən o gecə, mən? Gecələr nəsə fikirləşib o kaset satana yaxınlaşmışsa, Allah məni yönləndirmişdi. Ki, o gündə səni yönləndirəndə nə düşündün, zəng vurdun, dedin ki, Vüsalla görüşüm, Allah Taala da şükürlər olsun ki, bugünə gətirdi. Buradan da Aydına salam olsun ki, Sevənlər Ölməz mahnısının sözü musiqisi ona aid idi, aranjmançı Məhəmməd Sadıroğlu. Hər zaman deyirəm, Vüsal bəyin doğrudan da sualı xoşuma gəldi. Çünki hər bir insan... Bu arada çox uzaqlara aparır səni. Gözlərin gəzirdi çox, o illəri. Hər bir insan keçmişini unutmamalıdır. Çox yəni, keçmişdə hamının ağrılı, acılı günləri, çətini, enişi, yoxuşu var. Mən o zamanlar çox el şənliklərinə gedirdim, çox yorulurdum. Rayon toylarında, Rusiya toylarında təbii ki, az məbləğə gedirdim. Çox yorulurdum həddindən artıq və bir gün düşündüm ki, mən haçana qədər, yəni artıq mən 2 ildir bunu davam eləyirəm də, düzdür, Allahımdan hər zaman razı olmuşam, şükür eləyirəm hər günümə. Mən necə eləyim ki, efirlərdir, düzdür, biraz elə əlimdən tutub önə aparanım da yox idi. Yəni, sağ olsun, hər zaman demişəm, Yusif Mustafayev, Tacir Şahmaloğlu, Manaf bəy mənə el şənliklərində çox dəstək olublar. Mən toy məktəbini, toy mədəniyyətini, insanları bir baxışından, anlayışı onlardan öyrənmişəm, nə yalan deyim. Onlara buna görə çox təşəkkür edirəm hər zaman. Bəli, amma efirə addımlarımı ilk şəxsi mahnım olmağına görə, mən təşəkkür edirəm təbii ki Vüsal bəyə. Mən gəldim Vüsal bəyi, düşündüm, çünki Vüsal bəy mahnılarından, gənclərin, insanların çox xatirələri və sevdiyi bir ifaçı olub, bunu etiraf eləyək. Çünki, o cümlədən də mənim bir neçə ifalarını sevdiyim ifaçı olub. Düşündüm ki, mən Vüsal bəyi necə görə bilərəm? Necə görə bilərəm? O zaman bir musiqiçi dostumuz var idi. İndiyə kimi adı Rövşən idi deyəsən. Sintiatr ifaçısı idi. Dedi Vüsal bəy, ofisi filan yerdə oturur, filan yerdə. Ona təşəkkür edirəm. Mən gəldim, bir metalik rəngdə bir balaca Hyundai maşını vardı, Vüsal bəy. Onu da toylardan kreditlə almışdım. Yusif Mustafayev Allah şahididir. Onun həyat yoldaşı mənim pulumu az-az yığmışdı. Bir gün dedi ki, 2500 dollarım var. İstəyirsən ilkin ödəniş, sənə maşın alaq. O qədər sevindim. O Yusif Mustafayev çörək verən adamdır və əli çox yüngüldü o insanın. Mən o maşını elə almışdım. Ay bayda ödəyə bitirdim. Çox şükür bugünə. Gəldim Vüsal bəylə görüşdüm, biraz da çox həyəcanlıydım. Yəni, baxma, hər kəsin sevimlisi. Mən də belə əsəsə gəldim, oturdum belə sakit. Dedim, mən sizdən bir mahnı istəyirəm. Yəni, necə olaraqsa, yəni mənə bir yolda... Yol göstər, vasitəçi. Efir, efir. Belə mən qazanıram. Dedi ki, ilk öncə sənin təbii ki, bir şəxsi mahnın olmalıdır ki, sən... İnsanlar tanısın. Bizim dostumuz Məhəmmədi çağırdı, Aydın, bəstəkar Aydını çağırdı qrup şəklində. Elə orada bir şeylər... Bilirəm, davamlı siz işləyirdiniz. Ofisdə bir şeylər yaratdılar. Mən o qədər mahnıya bağlandım. Bir dəfədə mənə 3 mahnı təklif etdilər. Görün necə gözəl bir şansdır, insanın şansı və Allah səni ora gətirməyi. Sevənlər Ölməz,
balam, İlk mahnı bəxt üzüyü, sevənlər ölməz, bəxt üzüyü balam. Üç mahnı eyni anda aldım, eyni ildə tutdu, eyni ildə populyar oldu hər üçü. Yəni, mən ona görə bu insana, Aydın bəyə, elə Məhəmmədin də əziyyəti çoxdur, təşəkkür edirəm ki, mən orada, mənim cəmi $300 pulum var idi, Əvsal bəy. Dedim ki, mən bu reklam, mən maşınımı sata bilərəm. Dedi, yox, satma maşını, ehtiyac yoxdur. Elə o üç mahnıya, deyəsən, $600 verdim. Çox sağ olsunlar, çox uydu məblə. Bütün niyə əziyyətləri çox oldu? Heç özünə də götürmədi. Studiya xərcləri idi, orada musiqiçilər idi. Çox əziyyət. Mən bu mahnıları oxudum. İnanın, Vüsalə xanım, bir ay keçmədi. Mahnılar necə bütün bölgələr, Bakı, mən muzika ızıqların yanından, astanovkalardan özüm keçirəm, mahnılarımı eşdirəm, heç kim məni tanımır. Simaca, heç kim məni tanımır. Mən tanıyırdım. Mən əskərliyidə olanı demişdim bir dəfə. 2006-cı ildə Tovuzda bir kanal var idi. O bir dənə mahnı. SMTV kanalı. Hər dəfə mən o mahnını səndən soruşuram, sən o mahnını demirsən. Dəzə şəkillə bağlı bir mahnı idi, belə şəkil sözü var idi orada. Kəsə də verilişdən bilinlədim, yadımdan. Hə, mən inanım, Salə xan, Mehdi düz deyir. Mən getdim Tovuz, mənə təklif elədilər, Tovuzda SMTV kanalı açılmışdı, Yevlağa qədər tuturdu. Yevlaqdan bu yan göstərmirdi də. Bütün bölgələr, rayonlar Yevlağa qədər tuturdu. Mənə doğru lazım idi əslində. Toy lazım idi, çörək qazanmalıydım. Amma çox da istəyirdim paytaxtımızda da tanınım. Bütün, yəni hər kəs bilsin. Mən getdim orada kanala çıxdım. İnan ki, bütün bəxt üzüyü necə populyar oldu. Biraz səs açıq, bax o səsə gedirdim. Sevənlər ölməz. Hə, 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 Yevlağa qədər tuturdu. Mən 2014-cü ilə getdim, çünki 2014-cü, 13-cü ildə mənim də həyatımın çox çətin anları idi, böyük bir sınaq anım idi və ondan sonra mən bir il ərzində, bir il deyil, yəni o övladım dünyaya gəlməmişdən öncə bir il olmuşam, amma Allah bütün balları qorusun, amma həyatımın o çətin anında mən 6 ay efirlərdən kənar çalışdım, redaktor çalışdım və layihə rəhbərləri oldum. Yəni, bütünlükdə bu proqramları həll edirdim kənardan. Nə qədər dostlarım, maşallah, indi baxırlar, izləyirlər. Bizim çox-çox dəyərli Emin Musəvimə çox dəstək oldu. Gəl layihə eləyək, gəl veriliş eləyək sənlə, sən simmasan, sən illərim müsələsən. Dedim, yox, kənarda olmaq istəyirəm. Biraz insan o dönəmdə özünə istəyir ki, başı ilə, beyni ilə, sınaqları ilə özü-özünü tək buraxsın. Və zamana ehtiyacım var idi. Sonra mən APA internet online televiziyası var idi. APA təbii ki, bəlli bir saytdır, televiziyası da var, hər kəs tanıyır, bilir. Mən 2 il orada çalışmışam. Eyni zamanda da ATV telekanalının siması olaraq qayıtdım telekanala və 2 layihədə çalışırdım. Həm səhər saatlarında internet TV olduğu üçün icazə verdilər mənə. Yəni qazanç mənə çox önəmli idi. Yenidən həyatımı qurmalıydım. Və dedim ki, mən belə çalışacağım. Həm orada 2 saat səhər proqramında oldum. Siz hər biriniz orada qonaq olmuşsunuz, siz olmuşsunuz. Elə Şəbnəmi ondan deyirəm ki, mən onda Şəbnəmi dəvət eləmişdik biz. Çağırdım və Şəbnəmi onda tanıdım. Biz tanış olduq. Və həmçində ATV telekanalında o mahnı ilə, o mahnı ilə tanış olmuşdu. Yadında bax, o mahnı ilə Şəbnəm onda qonağım olmuşdu, gəlmişdi hələ qısa saçlarında. Mənə çox uğur gətirdi. Təzə-təzə sənətə başlayır və tam başqa abu havası var idi. Və o mahnı tutdu Vüsalə xanım. Tərənə ilə gəlmişdi yadında. Mən tərənəyə də cansal qarşılıram. Allah kömək olsun inşallah. Mən o mahnı bir ayda çox səs aldı. Üçü də demək olar ki. Üçü də. Və mən düşündüm, bütün hər yerdə mahnılar var, satış gedir və gəldim Vüsal bəyə, dedim ki, Vüsal bəy, mənim mahnılarım, yəni bu cür, mən istəyirəm ən azından bir şəkillərim olsun, pis oluram, mahnılarım tanınır, amma heç kim məni simaca tanımır da. Adamı yandırır onda, deyirlər, kimdə oxuyan, filan kəs, onun bunun adına yazırlar. Bəs necə, Azəri qızı Günel xanım, öpürəm buradan, dostumuzdur, onun şəkli ilə YouTube kanallarına yerləşdirilmişdi, çünki onu zənn edirdilər, elə bilirdilər odur. Amma ad Şəbnəm Tovuzlu, bizim sağ olsun, gözəl xanım, Nanə xanım onu efirlərdə açdı, tökdü, dedi, nə danışırsınız monitorda ki, yəni bunu oxuyan bu qızdır, özü şəxsən çağırmışdı, ona da təşəkkür edirəm. Gəldim Bakıya, dedim, Vüsal bəy, neyniyək, sağ olsun, bugünkü kim mənə apardı, Səbuhi studiya, orada Həci bəylə, o da çox gözəl insanıydı, dedi, qızım, biz bunu burada az pul qazanmamışıq sənin səsindən, Vüsal bəy də gəlib, yəni
nə istəyirsən edək. Biz fotosesiya elədik mənə. Doğrudan da oradan o satışlardan Vüsal bəy mənə bəlli bir qonorar aldı, verdi. Mən ondan sonra yavaş-yavaş addımladım. Artıq hər kəs Simaca Şəbnəm Tovuzlu oldu. Qayıdaq verilişimizə çox söz istəyirəm. Bunun hamısında yox, sözümün canında bir şey var ki, mən tam şəxsən səmimi itiraf edirəm. Məndən qat-qat yaxşı oxuyanlar da var, çox əziyyət çəkənlər də var. Sadəcə Allahın da bir naxışı var. Onu demək istədim ki, yəni ruzi insanın əlinin də bərəkət olsun gərək. Allah ədalətsiz deyil, bağışlayın vaxtınız aldı. Yox, yox, bizə xoş oldu, xoş açıqlamaydı. Bəli, bəli, insan var ki, bir insana əl uzadır. O insana bir faydası dəymir. Amma çox şükür ki, yəni mənim ilk addımlarım heç vaxt pis insanlara rastlamadı. Sağ olsunlar. Allah səni çox istəyir, bax, nəyi demək istəyirəm? Mən hər zaman deyirəm, qarşıma gözəl insanlar çıxıb hər zaman. Dəstək olan insanlar belə zaman keçir, nə bilim, hansısa bir qaranı yaxır. Mən bu camiyada sənət dostlarım... Öz əli çatmayanda nə isə bir görür, abunu vurur, ondan çox oldu. Və yaxud da yanında xanım olanda artıq adına bir ləkə düşür. Vüsal bəy gör, nə qədər gözəl, nə qədər səmimi yanaşması oldu. Vüsal bəy, çox böyük dəstəyi olub. Allah sizə can sağlığı versin. Bilirəm, bununla, bu Şəbnəm ilk deyil, dəfələrlə siz sənət adamlar olub. Dünən bir verilişdə olmuşam, yəni dostumuz İsa'nın verilişində oldum. İnşallah ki, ayın 17-si o veriliş efirə gedəcək. Mən orada, heç bilmirdim Vüsal bəyin bu arzular ürəyində, mən orada bu haqda nöqtəsini qoyub tam-tamına çox gözəl, geniş şəkildə danışmışam. Mən də müğənniyəm. O yaşadığı hissləri 10 il ondan qabaq mən yaşamışdım. Onu bu gün bilmək istəyirdim ki, o an nə düşünmüşdüm, mən necə ağlına gəlmişdim, onu bilmək istəyirdim sadəcə. Nə gözəl. Gəlin elə həmin dueti də dinləyək. Gəlsin mi? O duet Şəbnəmlə Vüsalın ifasında. Buyurun. Sənsizliklə necə vuruşum, necə vuruşum, necə vuruşum. Yavuş yavur islanıram, günahlarım yuyulsun. Vurulmuşam vefasıza, işidilsin duyulsun. Əsir edib ürəyimi gedib məndən uzağa. İzindir bir onu tapam, mənə buyur qadaba. Əsir edib ürəyimi. Sen haradasan, kimden?
Çox sağ olun, çox sağ olun. Bunu doğrudan da düzəldib ərsiyə gətirən insana təşəkkür edirəm. Çox sağ olsun. Mən doğrudan da baxdım, TikTok-u hara açdım bunu gördüm, hara açdım bunu gördüm. Ürəyim dözmədi, dedim doğrudan da möhtəşəm, çox sağ olsun. Amma nə yalan deyim, adını bilmirəm oğlanın. Varsa təşəkkür eləməliyik, çünki mən orada ad başqaydı. Əziyyət çəkib, sağ olsun, çox sağ olsun. Əziyyəti olan hər kəsə təşəkkür etmək də borcumuzdur, mütləq ki. Çünki həyatımızda vasitəçi olan insanlar olur ki, onların sayəsində harasa gedirik. Bəzən yaxşı, bəzən pis. Bu insanlar bizim üçün yolumuza çıxıb bizi aparan, bəzən axsatsa belə, yıxsa belə, yenə də o yolda bizi böyüdən insanlardır. Hər birinə təşəkkür edirik, yaxşı ya pis mənada. Və mətbəximizdəyik. Mamanın ləzzətləri hazırdır. Biz bugün lobya bişiririk təzə paxladan və bir fərqli bişirdik. Çox adam eləyir. Bəzi insanlar ət qatırlar, bəzi insanlar kartof qatırlar, yumurtalı, pomidor, nə? Toyuq da qatırlar. Hə, toyuq tikələri də atmaq olur, kim istəyir necə? Əsas lobyanı bişirəndə bilirik ki, lobya çox güclüdür, zülalı var. Ümumiyyətlə lobyanı, mən sup lobyasında, supu da bişirəndə bir dəfə demişdim, mütləq lobyanı bir burun qaynadıb onun suyunu atmaq lazımdır. İndi mən görürəm, çox vaxtda bu görürəm, Instagramda paylaşırlar. Lobyanı yuyub doğrayıb, ondan sonra soğanı qorub dökürlər. O düzgün deyil. Bu lobyanın tərkibində özünə məxsus onun zəhəri olur. O mütləq lobyanı yudun, doğradın, onu bir burun soyuq su tökürsən üstünə, bir burun qaynayır, o suyu süzürsən. Ondan sonra tavaya, qazana nə qədər yağ, nə qədər də soğan lazımdır ayırmışsa onu doğrayıb, soğana biraz duz əlavə eləyib, lobyanın üstünə əlavə eləyirsiniz. Bax, burada tam bişməyib, amma soğan artıq, misalə görürsən, soğan yoxdur. Deməli, soğan tam əriyir, ona görə də burada soğan qovrulanda isə ərimir. Yox, burada soğan yoxdur. Sonra ət eləyəndə, əgər ətdən də biraz qovranda, əti qırağda, onun köpüyünü yığırsan, az su qoyursan, 1-2 burun qaynayandan sonra lobyanın üzərinə əlavə eləyirsən, süzüb eləyirsən, yəni ki, ətində kəfi olmasın. Hə, ondan sonra yağ, lobya, həmən ət tikələri, bir də ki, soğan. Bunlar bir yerdə bu cür qaynayır. Tam qaynayır, axırda bu qovrulana yaxın, bir dənə də bir şey deyim sizə. Mən lobyanı həmişə pişirəndən sonra qovrulana yaxın, onu pürəzənlə və yaxud taxta qaşıqla biraz əzirəm. Nəyə görə? Bu püs nöqtələridir, qızıldan dəyərli məsləhətlərdir bu. Nəyə görə? Həm dadlı olur. Həm də indi hamınız görmüşsünüz, lobyanı bişirirsən vilka ilə ya, məsələn, qaşıqla necə yiyəndəsə, o ayrılır, dağılır, tökülür. Amma bu cür olanda, onu müsailə bir dəfə də qeyd edibsə, mən xoşlayıram ki, bunlar hamısı bir-birini tərəvəzlər, qucaqlasın. Yumurtanı da vırırsan, çox dadlı, ləzzətli olur. Zövqünüzə görə yiyə bilərsiniz. Ana, mən nəyə baxıram burada? Amma mən pomidorda vurmuram. Pomidor vuranda da biraz onda həm turşluq olur. Çox adam xoşlayır, pomidor da vurur. Bir də sulu qalır. Ona görə mən təmiz öz lobyanın dadı olsun və bir də ətdə, ətmi ya toyuq mə əlavə eləmirsən, həmən dadı olsun deyə bax belə pişirir. Mənim ürəyə partladı, mən də danışım. Danış. Həmişə fikir vermişəm. Ana yeməyi pişirəndə elə əzizliyə pişirir, elə onun üstündə, inanırsınız, təsəvvür elin ki, elə əzizdir ki, elə bir uşaq əzizdir. Ona görə də dadlı olur. Bəs, məsələ oldu da. Sevgi çox önəmlidir. Bəs, sevgini oturur. Yeməyi əgər həvəsən bişirəcəksənsə, deyim ama o yemək dadlı olacaq. Əlbəttə, bəli. Duzu qaydasında olanda yeməyin ətri, əsl o yeməyin dadı artıq qoxusu yayılırsa evə, deməli onda yemək artıq tam hazırdır, tam qıvamındadır, türklər demiş. Bu suyu ilə bağlı, acısı ilə bağlı mən bir söz də demək istəyirəm. Bəlkə də düşünərsiniz ki, tərəvəzdir,
də naidiyyatı var. Töktüm ora, elə soğanla qovurdum, yedim. Yox, nəyə görə biz deyirik qaynamağını? Böyrək problemi, ciyər problemi yaşayan insanlar bunu çox gözəl bilirlər. Qanda kreatininin yüksək olması. Çünki mən özüm də bu problemi yaşamışam. Böyrək problemi olduğu üçün kreatininin yeməklərdən yığdığım və bədənin həzm edib çıxara bilmədiyi zəhər deposu deməkdir. Bu qanda yığıldıqca kreatinin yüksək olur və bununla da çox böyük və ciddi problemlər yaranır. Ən çox həm lobya suyu, dənə lobyada, həm də paxlalı bitkilərdə. Ən çox paxlalı bitkilərdə də ona görə paxlalı bitkiləri mütləq ki, bir burun qaynadıb suyunu, o acısını, zəhərini atmaq vacibdir. Ondan sonra qoymalısan bişməyə. Cahit, nə deyir? Bir şey də var ananın. Efir qutarandan sonra ya efir başlamamış, hamını yığır başına, ailə məsləhətləri verir. Xanımları yığır başına daha ən çox da və deyir yoldaşımızla necə olmalısınız? Ən çox da kişilərin tərəfini tuturam. Heç yola getmirik bu mövzuda anamla, biləsiniz. Buna görə ananın əlindən öpürəm də, valla Allahım da. Bunlara sərf verir axı. Verməmişdik. Bir dəfə mama oturacaq qonaq kimi məhz ailələr və taleylər. Ailə münasibətlərindən danışacaq. Biz davam eləyirik sponsorumuzla. Görünəcə üzlərində güllər açıb. Buna bax, oğlanlar hamısı gülürlər. Xoşları gəlbi. Elanımız. Dünən xatırlatma etdim. Və bizə yazan, bizə belə deyək də postların hekayələrini göndərən tamaşaçılarımız istəyirəm ki, bu elanla bağlı dünənki qalibimizi təyin edək. Bugün də, doğrudurmu, bugün də biz davam eləyirik? Yox? Bugün də davam eləyirik. İncə Səhər Xəzər səhifəsini izləməyə almalısınız. Öncə takip edin səhifəmizi, yəni izləyin. Biz baxanda görək ki, o adam səhifəni izləyir. Və xatırlatmaq istəyirəm, yay boyunca möhtəşəm bir festival olacaq şəhərimizdə. Bu festival açıq havada olacaq, Port Music Fest, yəni açıq bir festival və konsert EGP Arena'da olacaq. EGP Arena bulvarda yerləşir, Su İdman Sarayının arxasında böyük açıq hava arenasıdır. Bu yay festivallarında Türkiyənin məşhur müğənniləri Murat Boz Hadisə, Zeynəb Bastıq, Gülşən, həmçinin Rusiyadan gələn sənətçilər öz yerli məşhurlarımızla çıxış edəcək. İlk konsertimiz 14 iyunda başlayacaq və Sagopa Kajmer'in konserti olacaq. Bizim veriş sayəsində bu konsertə bilet qazanma şansınız var. Dünənki qaliblərimizi az sonra xatırladacağım. Reklamdan sonra dünən 2 bilet qazanan qalibimiz. Bugün də davam edirik. Siz bizə paylaşımlarınızı edin. Sabah da eləyəcəyik. Proqramımızdan çəkirsiniz izləyə-izləyə. Paylaşırsınız hekayə bölümünüzdə. Bizi təq edirsiniz. İncə Səhər Xəzər səhifəsi və Vüsala Alizadə səhifələrini təq edin ki, biz görək. Biz də rast gələ 2 nəfər seçirik. Belə, birdən-birə də belə əlimiz baxırıq, kim düşdü qarşımıza, deyirik, bax, budur qalib. Və qalibimizi birazdan təqdim eləyəcəm. O 2 bilet sahibini bugün də var, sabah da var, hələ ki belə davam eləyirik. Bu arada mən də konsertdə olacam. İndi deyəcəksiniz ki, müğənnilər var orada, amma mən aparıcı qismində olacam. Açıq Hava Festivalında sizinlə bərabərəm. İnşallah qismət olsa, nəsib olsa. Mehdinin ifası ilə biz davam edək. Buyurun, eşitək sizi. Gülərüz bir insan, necə zalim oldu. Qəlbimdə yer tutub, mənə hakim oldu. Gəlməzdi ağlıma, o mənim ömrümə. Gələndə kim idi, gedəndə kim oldu? Axı, hardan bilim, niyyəti sevgi deyildi. Axı, hardan bilim, hislərimiz eyni deyildi. Mən mənim bildiyim, mən mələk sandığım, demə şeytan imiş, mənimki deyildi. Mən mənim bildiyim, mən mələk sandığım, demə şeytan imiş, mənimki deyildi, o mənim deyildi. Yalandı, o
onu doğru sandım. Sözlerine güvendim, gözlerine inandım. Gözünde sevgi yok, sözünde hakikat. Yalan imiş her şey, sonunda dayandım. Ah hardan bileyim, niyeti sevgi değil. Ah hardan bileyim, hislerimiz aynı değil. Ben benim bildiğim, ben melek sandım. Deme şeytan imiş, benimki değildi. Ben benim bildiğim, ben melek sandım. Deme şeytan imiş, benimki değildi. O benim değildi. Ah hardan bileyim, niyeti sevgi değildi. Ah hardan bileyim, hislerimiz aynı değildi. Ben benim bildiğim, ben melek sandım. Deme şeytan imiş, benimki değildi. Ben benim bildiğim, ben melek sandım. Deme şeytan imiş, benimki değildi. O benim değildi. Ay, mən vallahi, mən verənə min şükür Allah. Mən də verənəm. Nə yaxşı mən yaratdım sana. Özümü sevmə şəklim. Aycan. Şey, bəs sənin gətirdiyin çay nə oldu? Yo, va, Allah, va, özü deyib ki, bəs... Hədiyə verib dərdindən... Yo, mən, yo, mən, özü istəyir. Deyir bir dənə o çayla dəmləsin. Nə deyirsən ki, dəmləyə? Şuna çay gətirmişəm, çaylıq verimlər. İndi bir ovuc çay nə olar şey?
İndi Vüsalın adından danışsa, öz adından danışsa. Valla onun adından, mən öz adımdan niyə danışım ki? Behti, Vüsalın biz məsələ əli. Valla heç çayın yeri idi. Amma yarım saat, yarım saat edəm. Gözəl göçək mahnı oxudu, nə qəşək mahnıdır bayaqsa. Bu mahnıları haradan tapırsan? Kim yazır sənin üçün? Min şükür adıdır mahnının. Abış Surxayoğluna aiddir. Sözlər və musiqisi. Gözəl toy mahnıları var. Sevilən, seçilən. Hə, gözəl mahnıları var. Salamlayırıq buradan. Başqa da mahnılarım. Heç yazıb sizin üçün? Oxumuşam. Bir də aşıq üslubunda gedir mahnılar. Çox qəşəkdir ritimləri. Yəni bizim xalqımız da bu ritimləri sevir də. Maşallah, Arzu xanım çox belə bu mövzuda, bu iş baxımından yaxşı iş deyir. Mənim ifamda çox sevilir, bəli, çox bəyənilir. Haa, işini bilən qız. Heç bir araya gəlirsinizmə məclislərdə falan, görüşürsünüzmü, görürsünüzmü, izləyirsinizmü, istəyərdim bir fikir alaq. Sənət adamları, çünki çox vaxt bir-birlərinin uğurlarını görsə də bilirəm ki, hə, istəmirlər, düzdür, məsələn, Arzu xanım neçə ildir ifaçılıqdadır artıq? Mən çox kiçik yaşlarımdan, 15 yaşımdan artıq ifaçılığa başlamışam. Amma yox, popülər olma vaxtını deyirəm. Profesional səhnədə 4 ildir. 4 ildir, 3 il, 4 il var haradasa. Çünki mən dəvət eləyəndə siz zamanında, digər layihəmdə, 7 canlıda, onda siz hələ yeni klip, yeni işlər eləmişsiniz. Yerdə çıxmışdıq onda. Hə, o vaxtda. Yerdə idi onda da. Doğrudan? Ay, təsadüfə bax, nə gözəl. Ay, nə yaxşı olur, nə yaxşı yodunda da qalır. Biz ilk dəfə defirdə bir yerdəyik, amma mənim məkanıma gəlir, gözəlləşir orada. Doğrudan, ay, nə gözəl. Yəni, Arzu yaxşı qızdır, yaxşı da avazı var. Etiraf eləmək lazımdır ki, bir çoxlarından çox gözəl səs diapazonu, bir çoxlarından çox gözəl səsi var və gördüyü işlərdə ortaldadır. Seçimləri gözəldir. Uğurları bol olsun. Bax, belə də davam edirik. Ananı verənə münşükür ki, sizin kimi gözəl övlad dünyaya gətirib. Anama münşükür. Bütün analara münşükür. Hər gün bizi atalara münşükür. Allah qorusun. Gözəl. Elə artıq qarnını düşünür. Yemək pişirir, bizə verir. Vay, vay, vay. Can. Bizim mahnımızın əziyyətini çəkən oğlanı öyrəndik kimdir. Kim hazırlayıb remix variantı? Pərvin. Pərvin Baxış. Təşəkkür edirik Pərvinə. Doğrudan da çox gözəl iş əldə etmişsən. Çox sağ ol Pərvin. Təşəkkür edirik. Sağ ol ay Pərvin. Kimsizsə siz sizə təşəkkür edirik ki, bu mahnı gündəmə gətirmişsiniz. Vüsalla Şəbnəm yenidən bir araya gəldi. Əslində biz mahnıdan öncə, aylar öncə planlayırıq qonaqlarımızı. Gör, aylar öncə hazırlamışdıq. Mahnı bir neçə gündür təqdimatı olundu. Haradasa 10 günə yaxındır. Və mürəbbəmiz burada hazırlanır. Yeməyimiz hazırdır mı mama? Ona biz yumurta da vuracaq. Bəli, hələ vurmamış o yumurtasını. Bax, qovrulur. İndi yağa düşür. Baxın, qovrulma anını biz bir dənə göstərək uşaqlar. Bax, tam qovruldu. Deməli, mamanın yemək öyrətmə metodu. Deyəcəm, bir də sən Allah ver. Deməli, deyir ki, başa salanda, yanında duranda ki, məsələn, mama bu necə olacaq? Evdə bizi başa salanda. Özü də yeməyi bişirməyi deyilə başa salır ki. Elə bil, o dərs öyrədəndə uşağı təmbəh eləyə-eləyə başa salır. Sonra bax, elə öyrədib bizi. Deməli, indi suyu çəkildi. Haradan biləcəksən, yağa düşür. Belə eləyirsən, su gəlmir tavaya. Tava quru qalır, yağ gəlir. Belə eləyirsən, gəlmir. Bax, onda yemək yağa düşür. İkranı elə öyrədir bizə. Biz bir dəfə ikra da eləyərik. İnşallah ki, biraz çətin başa gələr burada. Amma sobada badımcanları kəbab eləyərik, elə hazırlayarıq. Bu arada yay hazırlıqları başlayır. Daha doğrusu qış hazırlıqları. Yayda xanımların işi bitmək bilmir ki, bilmir. Və mən istəyirəm ki, mürəbbəmizi göstərək. Balaca az hazırlayırıq, amma siz xəbərdar olasınız. Mürəbbəmizi bir də uşaqlıqdan ən çox sevdiyim mürəbbə bişirəndəm ama yanında durub eləmək istədiyim, arzusunda olduğum şey bayaq mama eləyirdi. Belə çalxalayıb, kənara qoyub amma qazın üstündə olanda yox. Kənara qoyub, o belə kəfini yığmaq üçün mama çox peşəkar şəkildə belə ləyəni tərpədirdi və bütün kəf yığılırdı ortaya. Oradan hamısını götürürdü. O qədər gözəl eləyirdi. Deyirdim, mən bunu nə vaxt eləyəcəm görəsən. Bir də bu şey deyim də, ana çox üzr istəyəm. Deməli, mən deyirəm ki, məhz orada yox. Manqal çöldə qoyarıq. Mən qəşək onun şişdə, badımcan, pomidorik. Olan ideyaları çox böyük. Bunu mən eləyərəm, gətirərəm burada. Olar elə. Nə gözəl. Gələn mövsümə biz rəhbərimizdən xahiş edək. Bir dənə də bizim üçün həyətdə
mətbəx hazırlasınlar. Bisetkamız olsun. Nə deyirsiniz? Kompot bağlama falan. Qəşəng olar, əla olar. Və gözəl olar. Dedim, indi gələn mövsümə baxma, hazırlayalım. İş böyüyür. Özümüz eləyəcəyik elə. İşimiz böyüyür. Burada Həzərin həyətində restorana çox-çox. Mürəbbələr bişirək, bankalar bağlayaq ki, o qış tədarikünü. Bir də mama, bax, çox xanımlar yazırlar. Redaktorumuz Fəridə xanım deyir ki, daha çox mürəbbənin xarlamaması üçün nə etmək lazımdır? Onu deyək. İndi qulaq asın. Deməli, bax, o Vüsalə deyən, bax, budur. Mən həmişə mürəbbəni, yəni böyük tas, kiçik tas olmasına baxmayaraq, bir təmiz belə nəm dəsmalı qoyuram, ondan sonra mürəbbə bişdi, onu götürüb, bax, bu cür fırladıram. Bunu mənə bir rəhmətlik qonşumuz var idi, rəhmətlik Həllə xala. Allah. Həllə xala, mən də görmüşəm çox, o bəli. Qadını, çox yaşlı. O öyrətmişdi, o deyirdi ki, meyvələr əzilməsin. Bak, görürsünüz, bunu belə elədiyicə, bütün köpüyü, o düz deyirlər salfetka ilə yığ, nə bilim, nə iləsə, amma mən heç nə ilə yığmıram, bak, bunu belə eləyirəm. Mən o salfetkalarda güvənmirəm. Bak, belə qaşıqla bunu götürürəm, bak, görürsünüz. Görün necə tərtəmiz oldu. Bir dənə baxın xanımlar, indi görüntünü görürsünüz zaten. Amma ehtiyatlı olun ki, özünüzü yandırmıyorsunuz. Yani bu çok... Sonra bak, yenə eləyirik. Bir, iki dəfə bunu belə eləyirik. Tam o köpüklər yığılır ortaya, özü də az qalır. Amma xarlaması üçün meyvələrin, bəzi meyvələr var ki, ona limon suyu tökürlər, bir qaşıq, ya limonlu kislata əlavə eləyirlər, onda o xarlamır. Amma hamısından yaxşı, mən nə limon suyu, nə limonlu kislata heç nə əlavə eləmirəm, çəkiyə düzgün baxmaq lazımdır. Ən gözəli, yəni, hər bir əncildən başqa, əncili bişirəndə onun şirnisini elə bir kiloya 900 qram vura bilərsən. Amma başqa meyvələrin hamısının, bir də o smarodina, malina, onlar turş olduğuna görə onlara artıq vırırsan, yəni iki qat vırırsan. Amma başqa meyvələrin hamısına kiloya kilo vuranda, yəni çəki düzəni olanda, suyun artıq eləməyəndə, məsələn, mən bu çiyələk, bir kilo çiyələyə bir kilo pesok tökmüşəm, yuyub təmiz, onu təmizləmişəm. Olur, hədə çiyələkdə şirin olur, bıraq, onu da çəlavə eləməyək. Yox, yox, elə bir kilo ona bəs eləyir, bir kiloya kilo. Sonra özü su salıb, həmən suda da bişirmişik onu. Bax, indi gördüyünüz kimi, həm bu onun rəngi, dənələri, indi soyandan sonra da görəcəksiniz. Bir də bax bu, tamam bu köpü. Bir də payız aylarında da olur o Victoria çiyələyi. O çox ləzzətli olur, həm də görünüşü gözəl olur. O həm ləzzətli olur, olar. Ondan da pişirmək olar. İndi bizim heyətin uşaqları hər dəfə deyirdi ki, ana çiyələk, indi bir-iki günə vişinə və yaxud qilas onlardan da bişirərik. Uşaqları söyrətmirsən, amma mən də dedim ki, birinci bu çıxıb deyə, bak köpüyünü gördün. Tam köpüyü bak, belə olur. Sonra qoyursuz, soyuyur. Mən görmüşəm eyllərlə, görənlər görsün. Bu arada, bax, o mürəbbəni içirsiniz, çayla oturursunuz, belə hortuldadırsınız. O dolmağı yeyirsiniz, balaca-balaca, qəşək-qəşək bükülmüş dolmalara. O xəngəli, o kutabı, o düşbərəni xırda-xırda bükülmüş. Onun hamısını kim eləyir? Qadınlar. Neynəmək lazımdır? Qadından qədrin bilmək lazımdır. Qadınları göz üstə gəzdirmək lazımdır. Alqışlar. Alqışlar, bəli. Çox təntənəli alqış oldu. Mən istəyirəm ki, bu masamızın təqdimatını edim. Deyəcəksiniz ki, nədir bu, nə sirri xudası var bu güllərin, çiçəklərin. Amma görürsünüz də, burada iş prosesini göstərən bir masamız var. Bugün bizim üçün kim güllər, çiçəklər düzəldəcək, kim xanımlarımızı çiçək yağışına qərq edəcək? Təbii ki, bir romantik oğlan var burada. Ancaq o eləyə belə. Xeyr, söhbət səndən gedir. O mahnılarında romantik oğlandı. Amma səni dəvət eləyəcəyim, Mehdi. Həmişə güllü çiçəkli gəlsən bizə. Bugün çayla, limonla gəlmişsən. Eybi yox da, bağışlayıram sən, amma burada düzəltməlisən. Bab, belə danışsan, evi də gedirəm, anam başlayır ki, bab, bunu niyə eləmədim, bunu niyə eləmədim? Can, salamlayıram ananı, öpürəm. Barmaq, mamanın adı necə idi? Elə anadır da, anaların hamısının adı anadır. Nə pis xasiyyətim var sənin. Yaxşı, mamaya salamlar. Aleykum. Bilirdim, yadımdan çıxıb, heç olsa mənim qulağıma de görüm də. Yaxşı, başda görüm.
güllər hazırlayacaq. Mən öz köməkçimdən. Köməkçi də gəlir. Özünə çıraq götürüb. Türklərdə deyirlər köməkçi, tələbəsi. Çünki burada bacarırsan ümumiyyətlə. İlk dəfədir. Doğrudan. Mən kömək eləyəcəm Vahidona. Onda zövqünə baxaq. Hə, zövq yaxşıdır. Bilməyəm, sən elə yaxşılı çox eləmə. Yaxşılı çox eləmə. Allahatma bizi. Yaxşılı çox eləmə. Hazırlayaq, bir buket bağlayacaqsan. Yaxşı. Mehdi burada bizim üçün bir buket bağlayacaq. Biz sənət adamlarına həmçində görürsünüz də peşə öyrədirik. İndi işdir, birdən Allah eləməsin, eləməsin, qulaqlara qurşun, pandemiya falan olmasın. Amma olsa bil ki, gib gül tükanlarında işləyə bilərsən. Yox, pandemiya vaxtlanca gedirdim, futbol oynayırdım, bir də balıq tuturdum başqa heç nədən. Orada hansında pul var, futbolda da... Yox, pul olmağına heç birində yox idi. Amma bu işi eləsən, pul olacaq. Görsən, nə gözəl, bax, qabaq görən qızam, mən, Allah nə bilim, məndən 5 dənə vermədim. Yaxşı ki, verməyib. Gəldim Şəbişin yanına. Ay Şəbiş, konsertlər maşallah olsun, ardı arası kəsilmir və konsertlərdən sonra yaxşı tərəfini qoyub bəzən qıcıq tərəfini danışırıq, amma söz söhbətin də ardı arası kəsilmir. Şəbnəm, məhz bu mövzuda bilirəm ki, çox həssasdır. Son vaxt danışılan ən çox Naxçıvan konsertindən. Belə deyək də, tamaşaçı səni çox istəyir. Mən biraz da tamaşaçının tərəfindən danışmaq istəyirəm. Tamaşaçı səni çox istəyir. İllərlə sevgisi ilə gündəmə gətirdiyi, gündəmdə saxladığı Şəbnəmini hər zaman olduğu kimi görmək istəyir. Mən başa düşürəm, səhnə adamı mütləq indi deyəcəklər ki, müğənni idi, buradaydı, Vüsalə tərəfini saxladı. Amma yox, bilirsiniz ki, biz hər zaman düzgünün, var olanın tərəfindəyik, düzün doğrunun tərəfindəyik. Çünki efir göz önündədir. Yəni, tamaşaçı bəzən yaraşdırmayanda çox sevdiyi adamına sanki evdə öz uşağını danlayırmış kimi danlayır o müğənnini, o sənət adamını. Zamanında bəlkə əlləri çatmırdı, amma biz sosial bir dönəmdə yaşayırıq, gündəmdəyik hamımız. Nə etsək bu söz söhbət olur. Amma gəlin razılaşaq ki, sənin də haqqını yemək olmaz. Yaxşını da danışırlar, yamana yozurlar hərdən. Elə yamanı da yamanın 5 qatına yozurlar ki, insan həvəsdən düşür, bütün stimulu gedir. Bu barədə biraz fikirlərini almaq istəyirəm. Mən hər zaman məni sevib bu yerlərə gətirən tamaşaçıma hər zaman təşəkkür eləmişəm. Çünki onlar olmasa heç bir ifaçı nə ruhlana bilməz, nə yeni-yeni nələrsə ortalığa qoya bilməz. Ona görə də konsertlərimdə də elə məhz yenə tamaşaçılarıma təşəkkür edirəm ki, onlar var ki, mən həvəslə, ürəklə işlər görmək istəyirəm. Naxçıvan konsertimizdə çox sağ olsun mən prodüserim Şahina xanım çox əziyyət çəkdi. Çox çabaladı. Axır ki, sarayımızın icazəsini aldıq. Təşəkkür edirəm əziyyət olan hər kəsə. Bilirsiniz ki, hər kəsə icazə olmur orada. 1000 nəfərlik konsert salonu. Bəli, 900 nəfərlik stollardı yuxarı, aşağı. Amma həqiqətən də mənim sevindiyim, mənim ürəklə fərəhləndiyim o oldu ki, ora 1000 nəfərlik biletimiz satıldı. Çox möhtəşəm oldu, gözəl oldu. Bu verdiyiniz Gəncə konsertidir. Bu deyil, Naxçıvan konsertimizdən. Gəncə konsertindəndir. Naxçıvan konsertimizdən görüntülər versəz istəyərəm. Naxçıvan konsertimizin 1000 nəfərlik zalımızın dolmağı bu məni çox sevindirdi. Biraz çəkinirdim ki, birdən. Amma Naxçıvan şəhərinə doğrudan da minnətdaram. Çox mədəni, çox gözəl insanları var. Həqiqətən də çox sağ ol, elə Vüsal bəydən bəllidir. Mən orada az qala göz yaşıma boğulmuşdum. İlk dəfə səhnəni çıxdım, o zalı o cür düzdür. Mənim çox yerdə konsertlərim olub. Konsert deyəndə Vüsalə xanım, biz məkanlarda, Rusiyada, Bakının özündə biz şov proqramlara çox gedə bilərik, mən özüm. Ona konsert demirəm. Bu məkan yiyəsinin elə biri mənim həmkarım Vüsal bəy. Öz məkanını reklam edib, bizi bəli qonorar məbləğində təklif edir ki, onun da çörəyi oradan olsun. Mən buna konsert demirəm, mən buna şov proqram deyirəm. Amma bu cür konsertlər vermək, bu özü böyük bir məsuliyyətdir. Sən bir ay qabaqdan bilet qoyursan ora, sənin biletin satılmasa təbii ki, bir ifaçı kimi məyus olacaqsan, pis olacaqsan, jurnalistlər yazacaq, o bu, buna razıyam. Amma axı mən oranı, o insanlar ora dolub, çox gözəldə konsert keçdi, canlı ifaçılar, canlı musiqiçilərlə mən canlı ifa, 5 mahnı canlı ifa etdimsə, 5 mahnı fonoqramlar sevilən ifalarım oldu. Bu hər zaman olur. Və orada mənim ilk geyimim biraz
müzakirə bu cür oldu ki, bəli, mənim ilk geyimimi mənim stilistim Elman Röyə xanımdan götürüb dərzimizə. Yəni onu tikdirmişdi, rəngi başqaydı, rəngi başqa oldu və mən sevərək onu istədim. Bunu başqa bir ifaçının geyiminə bənzətdilər, amma o geyim mənə ilk dəfə, yəni məndə tikilişdə olmuşdu. Sadəcə mən o qədər belə hər şeyə, necə deyim, qəlbi qara baxmıram deyə düşündüm ki, geyinib-geyinib nə olacaq? Biz ondan da öncə vermişik tikilişə, 3 gün sonra da mənim konsertimdir, mən geyinəcəm, heç nə olmaz. Biri qara, biri boz rəngdir, heç bir fərqi yoxdur. Mən düşünməzdim ki, bunu əslində başqa bir o geyinən xanımın adına çıxarlar. Yenə də oldu keçdi, bunda heç bir sözüm yoxdur. Bunu ilk biz etmişdik və ilk Röya xanım etmişdi, biz etmişdik. İkinci geyimim nəyə görə oldu? Bizim ikinci bir geyimimiz var idi, qırmızı gözəl bir platyaydı. Köməkçim yeganə xanım bilmədən çəkəndə sepi sındı deyə elə tələsi əlimə keçdi, bax o kombizonu geyindim. Həyatda görürsünüz, geyinəndə o qədər abartılı görünmür bizdə. Efir elə bir şeydir ki, efir insanın vücudunda biraz daha doluluq göstərir, daha səni olğun. Həm səhnə işıqları, səhnə işıqları. Səhnə tam başqadır, bu səhnə tam başqadır. Görünür. Uramın görüntüsü, işıqlanması. Bəli, o görüntünü mənim o qədər aylarla əziyyətim, həyəcanım qaldı bir kənarda, o 1000 nəfərin orada gəlməyi, o gözəl konsert qaldı bir kənara, məhz bunu daha çox önə atdılar, bu geyimi. Buna görə də çox pis oldum. İncimişəm bildiyim qədərilə xəbər saytlarından. İncimişəm bəzi xəbər saytlarından ki, axı mənim gördüyüm iş qaldı kənarda. Bunu da yaz, onu da yaz, tamam, başa düşürük. Bu da sizə lazımdır. Heç və heç konsertdən yaxşı şeylər yazmadılar. Yazan dostlarımız oldu, sağ olsunlar. Amma mən bir çoxlarına dost demişəm, artıq dost demirəm bir çoxlarına da. Çünki dost insanın, necə deyərlər, yaxşı günündə də, pis günündə də yanında olar. Ona görə də mənim bəzi incidiyim saytlar, səhifələr oldu ki, hansı ki mən hər zaman onlara dost kimi rəftar etmişəm, bir kəlmələrini heç və iki etməmişəm. Yəqin ki, onlar başa düşdülər, nəyi demək istəyirəm. Onlar mənə bunu bu cür qara piyar etməməli idilər. Zaten mən bunun... Özünə qarşı bir qərəz görürsünmü, sonra bu davam etdi çünki. Onsuz da mən bu konsertdə o geyimin əziyyətini çəkmişdim. Əziyyətini çəkirəm də və necə deyim... Yəni, öz içində bir peşmançılığım var. Öz içində bir peşmançılığım var. Tamaşaçılarıma bir ayrı, sevdiyim insan tərəfindən də... Biraz xoşa gəlməz şeylər olduğu üçün, o söz-söhbət də biraz yox, çox mənə, məsəl üçün, təsir etdiyinə görə mən zətən qanı qaraydım. Bir yandan da bunların üzərimə getməyi məni çox məyus elədi. Təbii ki, mən hər zaman bu səhnəyə gələndən geyimimi, oturuşumu, duruşumu, özümü bilən bir insan olmuşam. Yəni, bugün beşi yaxşı olub, bir şeyi biraz insanıq da, yəni, olur, yəni, orada məcburiyyət qarşısında mən onu geyinmişdim. Məcbur da heç kim etməmişdi onu mənə. Özüm əlimə atıb geyinmişdim. Düşünmüşdüm, o qədər də pis görünməz. Yəni, bu mənim yetəri qədər əziyyətini çəkirəm bu geyimin. Peşman oldum və özüm-özümə düşündüm ki, artıq nə olur olsun, mən əvvəl necə şəbnəm, necə geyimlər, insanlar məni bu cür tanım. Yəni, o cür etməməli idilər. Biraz da uğurlarımdan danışmalı idilər, biraz da gördüyüm işlərdən danışmalı idilər. Ətrafında olan insanlara, çalışdığı insanlara güvənir və rahat olur. Bəli, rahat oluram. Amma sən hər şeyə qədərində pul xərcləyən bir xanımsan. Əlbəttə, mən heç vaxt... Bilirəm ki, sənə nə deyilsə, bu layihəyə filan qədər pul lazım, bilirəm ki, sən ürəklə o pul xərcləyən xanımsan. Heç vaxt, mən onu geri çəkinmirəm. Hətta dost arasında Şəbnəm həmişə jestli, ürəkli bir xanım kimi təqdim olunur. Dost məclisi olsun, getdiyi yer, məkan olsun, mahnılar alanda hamı deyir ki, Şəbnəm artıqlaması ilə qanararını həmişə doğru düzgün ödəyən insan olub. Heç vaxt bilirəm ki, xırdaçılığa gedən deyilsən. Amma bir dost kimi, bir bacı kimi, nə bilim, istəyərəm. Çünki hər şey səndə yaxşıdırsa və uğura doğru gedirsənsə, sən ilə doğru düzgün geyim tərzi ilə, ümumiyyətlə efir geyimləri ilə, konsert geyim, efir olmasa da, bəlkə haradasa, yenə də efir də çox önəmlidir. Bəlkə də haradasa bunu özün idarə eləyə bilirsənsə, konsert işlərinə mütləq ki, çox peşəkar, profesional bu işi bilən insanlar olmalıdır. Öncədən paltarların hazırlanması üçün. Orada geyimimiz, ilk geyimimiz, baxdınız, gözəl idi. Sadəcə onu da bənzətdilər, eybi yox.
Amma o ikinci gün bax, məni... Bax, Türk show biznesində bu çox abartılı bir utancdır onlar üçün əslində. Bəli, ki, vay, filan kəsin qeymi ilə onlar deyirlər o dəqiqə ki, pişti çıxdılar. Sonra Gəncə konsertimizdə qeymlərim çox möhtəşəm idi, çox gözəl idi Gəncə konsertimizdə. Və Gəncə konsertimizdə də bu dəfə ora böyük bir açıq məkandı, 7000 nəfərlik yerdi. Ay, maşallah. Orada mənim 2500 biletim satılmışdı. Bu da mənim üçün böyük bir uğurdu. Yəni, bugün hər müğənni də o bileti satış edib. Gəncə şəhər üçün, o ərazi üçün yaxşıdır. Bəli, çox sağ olsun məni, çox sevirlər. Mən, yəni, sevilmədiyim bir yerdə mən heç vaxt hə demirəm. Mən bilirəm ki, bir yerdə əgər mən onu bacarmayacamsa, hə demirəm. Və mən bu konsertə hə dedim. Təşkilatçı da çox sağ olsun, gözəl təşkil olunmuşdu Emin bəy tərəfindən. Amma burada nəyi irad tutdular? Mənim 2 saat efirə gecikməyimi irad tutdular. O iradda nədən irəli gəldi? Saat 7-dən artıq yaydı. Hər tərəf günəşdi. Hava batmayıb. Biz əziyyət çəkib o qədər monitorlara, işıqlara masraf ödəniləcək. Mən düşündüm ki, mənim geyimlərim parıltılı, işıqlı. Mən bu açıq havada çıxım, o monitorda mənim hansı klipim, hansı görüntüm gözəl görünəcək? Doğrudur, bunu təşkilatçı etməli idi. Konsert saatı düzgün verilməli idi. Hansı işıqlar məni gözəl göstərəcək o səhnədə? Bir köpülü ola bilərdi. Doğru, çox doğru. Və mən bir az, bir saat demək olar ki, yubandım. Yubandım. Səhnəyə geç çıxdım. Səhnəyə geç çıxdım. Havanın qaralı. Amma dedilər ki, adam gəlməmiş idi, niyə geç çıxdım? Xeyr, insanlar çox gözəl idi. Və səhnə ilə oturacaq yerlərin ara məsafəsi çox böyük idi, deyə Vüsalə xanım. Mən səhnəyə çıxarkən, hər kəs önə gəldi. Orada videoda var, mən göstərəcəm. Hər kəs önə toplaşdı, baxın orada. Arxa oturacaqlar boş qaldı. Sağ olsun, mənim bəzi bilmirəm, yenə babal, heç kim babalına girməyim. Allaha həvalə edirəm, mənim qara piyarımı aparmaq üçün. Yəni, mən kimə neynirəm? Bugün hamımızın çörəyimiz var, hamımızın toyu var. Vüsal bəy, Arzu xanım, ən belə popülər olmayan, sıravi bir ifaçının belə toyu yoxdur mu? Hamısının toyu da var, hamısının qazancı da var. Çox da gözəl giyinirlər də, gözəl də yaşayırlar. Amma çox şükür etməlidirlər əslində. Əlbəttə ki, belə bir ölkədə yaşayırıq, qazancımız çox şükür. Amma mən illərdir, 10 ildir səhnədəyəm, profesional səhnədə. Mən Antalya'da, Alanya'da, Türkiyədə, Taksim, Pera kimi yerdə, mən Iğdırda, Bursa'da, Sankt-Peterburqda, Rusiyanın bütün şəhərlərində restoran tipli şov proqramları demirəm, ha. Mən məhz mədəniyyət saraylarında verdiyim konsertlərin birini gəlsinlər, o mənim, bir az məni insanların gözündə kiçik düşürməyə çalışanlar versinlər, mənim sözüm yoxdur. Sadəcə sözüm onadır ki, o boş yerləri göstərməklə öz xəbər səhifələrinizə sizə uyğun, sizin sözünüzü deyən, sizi gözəl PR edən xəbər səhifələrinin bir-ikisinə paylaşdırmaqla siz Şəbnəmi heç vaxt insanların gözündən sala bilməzsiniz. Bizim divamız dünəndi, sıraya günü idi. Böyük bir stadionda konsert verdi. Orada bəlkə 3000-dən çox adam var idi. Ora böyük idi deyə insanlar seyrək oturur və görür necə seyrək də var. Onda demək ki, Aygün xanım sevilmir, ora insan gəlməyib. Elə deməyin, heç vaxt o cür olmaz. Yəni, bunun yerinə yetib danışmaq lazımdır. Mən də çox gözəl bildim ki, bu məqsədli şəkildə idi. Nəyə görə idi? Yenə üstündən Şəbnəm olaraq öz abırıma büküldüm, ötdüm. Yenə. Yəni, məqsədli olduğunu bilirsən, hə? Çox gözəl bilirəm. O saytların, səhifələrin yerinə qədər, dibinə qədər araşdırmışıq ki, əvvəl necə kimin fan səhifəsi olub, böyük səhifə, sonra necə xəbər səhifəsi olub o. Olmaz. Pislik əldə qalmır. İnsan 5 günlük dünyada yaşayırıq. Bugün mən bütün qazancıma, bütün məni sevən insanlara, el şənliyinə gedirəmsə, şükür edirəm, hər birinə təşəkkür edirəm. O mənim əziyyətimdir. Mənim haqqıma girib, mənim əziyyətimi yerə vurmaq istəyən insanların, heç nə demirəm, Allah əziyyətini yerə vursun. Başqa heç nə demirəm. Bilmiyorum, düşünürəm ki, doğrudan da Allahın mükafatı... Konsertimiz çox gözəl keçdi. Çox böyükdür. Çox gözəl. Allah özü bizi mükafatlandırsın. Bəli, bəli. Əziyyətimiz yerdə qalmasın. Allah qapısını açdığı insanın qapısını bəndə heç vaxt bağlaya bilməz. Bu qədər. Əgər o ruzu, o yol sənindirsə, heç bir bəni Adəm o yolu bağlaya bilməz. Mümkünatı yoxdur. Maşallah, ay Cahid, çox gözəl düzəltdin. Yox, Mehdi düzəldir.
Mehdi, o nə baxışıydı? Bayaqdan nə vaxt başımı fırladım, baxdım, gördüm Cahil əlləşir. Elə sən deyirsən ki, hə, hə, Mehdi, vur. Bu gül bura dəxli yoxdur, bu gülün bura dəxli yoxdur. Yox, qardaş. Var dəxli, elə o sözü gələ gülü boydur. Yəni, Zahilə görsün ki, mən oranı nəzə elədim. Zarafat elə, mikrofonu götür bir danış görüm, neynədin? Amma uşaqlar, nə yalan deyim, ilk dəfə üçün... Çox da gözəl hazırlanmış. Amma bunun dəxli yoxdur da, düz deyir, mən deyir. Düz deyir, valla rəngi pozdur. Yox, eləmə də pozma, eləmə də. Kontrast pozdur zadə. Tüy kimi yaraşırım var, amma bu bura yaraşmır. Bu da bura yaraşır, bax, gönül qəşəng rəngi içində bax, bordo var, bax. Sən yerini... Ümumiyyətlə, güllərin... Gəl, taxacam mikrofonu var. Danış, ay Mehdi. Mehdi, danışsın. Hələ, mənim əslində onun fikirləşir, deyil mi? Valla, ilk dəfəyə görə yaxşıdır da, indi belə pıçılmasın. Dünya açılmış. Baxın, gör nə gözəl. Mənə bax. Çiçək kimi. Gül oğlan. Gül oğlan. Ay, nə gözəldir. Bağlamalısınız indi. Amma bir dənə baxın, görün nə qəşək səliqəli düzəldiblər. Biraz düzdür, köhnə tərzə bənzir. O vaxt gülləri belə bağlayırdılar. İndi biraz yeni tərzlə, yeni üsublar. Köhnə kişilərdən idi. Çox gözəldir. Köhnə kişilər köhnə gül bağladılar. Buyurun. Güllərimiz çox gözəldir. Bu arada mən təşəkkür etmək istəyirəm. Bax, bugün bu gözəlliyi bizim üçün yaratdığına görə Present Gül Salonuna çox təşəkkür edirəm. Var olun, Xəqani Ticarət Mərkəzinin yanında yerləşir. Ən gözəl çiçəklər, təzə-təzə, tər-təravətli çiçəkləri Present Gül Salonundan əldə edə bilərsiniz. Aşağıdan biz nömrələri də ünvanda xatırlatmışıq. Bağlamadınız axı? Bağlamaq indi. Hə? Yox, altdan bağlamaq. Yox, oradan bağlamamışsınız belə. Tələsir axı bu. Bağlanıb, bağlanıb. Nə səbirsiz adamsan? Gör məndə səhv tuturlar bunlar, amma elə deyil. Gül gülə yaraşar. Ay can, ay can. Lehtə o gülə yaraşar. Məncə yenə bağlan. Lehtə o gülə yaraşar. 10 dəfə bağlayıb. Yox, yox, yox. 10 dəfə bağlayıb. Buradan lent olmalıdır mənim əziz qardaşım. Bu olmalıdır başımda. Ay, çox təşəkkür edirik bu çiçəklərdə mamamızın. Nə vaxt ürəyi istəsə gəlim güldü. İnşallah. 8 martda ikinci işkimi götürə bilərsən belə gün salonu. Zanitəm həmin günü. Və biz qısa reklam arasından sonra qalibimizi deyəcəyik. 30 saniyəmiz var aramız. 30 saniyə aradan sonra qalibimizi yay festivalına kim bilet qazandı onu açıqlayacağım. Bir daha xatırlatmaq istəyirəm, paylaşırsınız. Amma bizim səhifələri izləməyə almalısınız. Kimsə izləmədən səhifəmizi onu qalib kimi seçmirik. Rüsalə Əlizadə səhifəsi və İncə Səhər Xəzər səhifəsini izləməyə alırsınız. Eyni zamanda hər iki səhifəni təqdirsiniz. Həm mən görüm paylaşımlarınızı, həm də bizim... SMM xidməti görsün, ondan sonra biz oradan seçimlər edəcəyik. Təşəkkür edirik hər birinizə. Qısa aradan sonra bərabər. Baxel ilə hər anı yeniliklərlə yaşa. Həyəcan və innovasiya dolu yeni bir dövrdə. Baxel hər an yanında. Mənə baldan şirin, onun şirin dilinə dəyişmərəm mən. Hər nə versələr mənə
axırdakı o görüntü də bir başqa aləmdir, nə valla, heç nə yoxdur. Nəysə, axtardım, gördüm, heç nə yoxdur. Ayşə biz çox gözəl mahnıdır, ekskluziv dinlədik. Sağ olsun Rövşən, bizim aranjmançı dostumuz Rövşən bəy var. Bu mahnını o mənə təklif elədi, o nə yalan deyim, bax, o biraz səhər-səhər istəmədim, narahat eləyəm. Oğlanın adı yadımdan çıxdı, orada səhifəmdə qeyd eləyəcəm. Düşündüm ki, bir bu havada bir şey mən də oxuyum. Bu yay toylarında, bu yay en şənliklərində Şəbnəm Rüzgar əsəcək. Bu mahnı, inanırsınız, 3 ayda aranjman olub, 3 ayda hazırdır. Sadəcə bugün təqdim elədim. Nə gözəl, çox maraqlı mahnıdır, çox gözəl mahnıdır. Bəyəndiniz. Əla, valla, hamımız gördün, əhval ruhiyyəmiz dəyişdi. Musiqiçilərdən tutmuş işçi heyətə qədər, hamı burada yallı gedirdi, qız görmədi. Biraz da mən düşündüm onu öyle bir ki, biraz bəhm oxumuşam, hə? Normal, yəni. Yox, normal oxumuşsan, yaxşı oxumuşsan. Çox zil olanda da... Hə, elə ifalar var ki, onun zili bəmi var, bunu biraz bu tərsi düz oxuduq. Yox, çox gözəldir. Özə, bilməm, nədənsə son vaxtlar belə dinləyəndə, bax, bayaq Arzu xanımın da mahnısında dedim, saz ifaları üstündən gələn mahnılar, o bizim sümüyümüzdə, canımızdadır. İstəyir Bakı olsun, istəyir rayonlarımız olsun, hər yerdə sevim. Mən daha çox Gürcistana da çox toya gedirəm. O qədər xanımlar sevirlər bu mahnıları, bu dabıl zurnanı. Çox-çox sevirlər. Çox-çox. Bir də ki, mən bu yaxından burada Bakıda Gürcistan toyuydu. Mənə ansamblla müraciət etdilər ki, Şəbnəm xanım, ansamblla istəyirik sizi. Xanım çox gözəl bir insandı. Qayıtdı ki, gör dərdin alim, mənim yoldaşım nə deyir? Dedim, buyur, ay dayı, nə istəyirsiniz ansamblda, ürəyiniz nə istəyir? Abala, sizdə o dumbul varmı? Dumbul. Davul deyirəm. O davula dumbul deyirlər. İnanın ki, Gürcistan toyunda sən toya gedəsən. Sənin ansamblında dumbulsuz gedəsən. Səni elə orada dumbulla öldürüb yola salan. Onu da çox sevinir. Burada da biz dumbulu önə atmışıq. Düzdür, Marzu, bunlar önəmlidir. Bizim əksi olan o alətdir, musiqidir. Biz özümüzdən asılı deyil də. Ruhumuz onu tələb edir. Zurnadır, dabuldur. Görürsünüz, orada ən çox dabul zurnaya daha çox üstünlük vermişik. Çox gözəl alınıb. Bir sözlə, təbrik edirik, uğurlu, ruzulu, bərəkətli olsun, bol toylu olsun inşallah. Və biz reklam fasiləsindən sonra dediyim kimi həm qaliblərimizi təqdim edəcək, həm Arzu xanımla maraqlı söhbətimiz var, həmçinin çox maraqlı və əyləncəli bir oyun rubrikamız var. Bu arada yeməyimiz bişdi, çiyələk mürəbbəmiz. Mürəbbəmiz hazırlandı. Siz evdə bir çay için, biz de burada çeyrek mürəbbəmizdə bir çay içək. Bəli, həftə içi 5 gün saat 10-dan 1-ə qədərdir. İncə səhərdir, çünki bura sevgi dolu Xəzərdir. Elə bilirsiniz, elə tək siz qafiyə qoşa bilirsiniz, gördüm. Elə sən də oğlan, eşit. Və biz davam edirik, çox gözəl bir məqamı təqdim edəcəm. Hal-hazırda qalib var, qalib olanda çox sevinirəm, çünki biz kimisə sevindirmiş oluruq. Bugün də davam edəcəyik, bilirsiniz, amma dünənin qalibini təbrik etmək istəyirəm. Bu, bizim həm bizim İncə Səhər Xəzər səhifəsini izləyən, həm Vüsal Əlizadə səhifəsini izləyən gözəl bir xanımdır. Bir Selcan, axırı Selcan, axırı belədir, adı deyirəm ki, xanım bilsin özünü, bir Selcan. Siz bizdən 2 nəfərlik bilet qazandınız yay festivalına. Möhtəşəm bir gün olacaq, möhtəşəm bir festival olacaq. Və siz o gecənin qaliblərindənsiniz ki, qalib olaraq bilet qazandınız. İncə səhər qalibləri bir başqa özəllikdə olacaqlar. Ona görə deyirəm ki, proqramımızı izləyirsinizsə, bizə baxırsınızsa, mütləq ki, bir hekayə çəkirsiniz, paylaşırsınız səhifənizdə və bizi təq edirsiniz səhifənizə. Həm məni, həm də İncə Səhər Xəzər səhifəsini. Və izləməlisiniz səhifələrimizi. Məsələn, başqa paylaşanlar da var idi, amma səhifələrimizi izləmədiyi üçün biz oradan qalib seçə bilmədik. Şərtlərimizi doğru düzgün yerinə yetirin və təbii ki, yenə də hər iki səhifəni təq etmək şərti ilə. Biz baxacaq, seçəcəyik və oradan qalib seçəcəyik. Bu festivalda çox məşhurlar olacaq. Bir də qalibi Selcan xanımı məhz İncə Səhərdə paylaşacaq.
Hə, bugün onsuz da qalibimiz paylaşılacaq. Siz görəcəksiniz ki, qalibsiniz. Bəlkə indi başı qarışıqdır, baxmır proqramımıza Selcan xanım. Amma artıq qalibsiz, təbrik edirəm sizi. Mətbəximizdə ləzzətli lobyamız, paxlamız, təzə lobyamız hazırdır, bişirdik. Əlavəmiz var təbii ki, ətlə hazırlamışıq, üstünə də yumurta vurmuşuq. Hər kəs öz zövqünə görə hazırlaya bilər. Amma biz sizə çox maraqlı və istifadə edə biləcəyiniz məqamları xüsusi xatırlatma etdik ki, bunlardan da biri mamanın özünə məxsus o biraz əzməsi, onu belə deyək ki, yumuşaq hala gəlməsi üçün, soğanı içində qovurma deyil, içində bir yerdə atması. Yəni dadına görə bu bizim öz fərqliliklərimiz olur, bilirsiniz. Sarımsaq qatıqla da yemək olur, belə də. Mən soyuq sevirəm. Mən mama da elə xoşlayır. Soyuq vəziyyətdə elə bilirəm ki, dadı çox daha qəşəng olur. Bəli, bəli. Mən istolonda elə bilirəm dadı qarışır. Ümumiyyətlə ət yeməklərim, kəlif yeməklərim soyuq yeməyi yoxdur. Sevirəm. Bax, tam qovrulur. Tam qovrulur. Qovrulanda da dadı qəşəng olur. Canında su qalanda yəni o tamı ala bilmirsiniz. Ona görə də çox vaxt belə deyək də bəylər, kişi xeylaqları belə yeməkləri sevmirlər. Badımcandır, lobyadır. Mədəni üzür də. Ət... Xeyr, üzüb falan eləmir. Mədə dəymir. O mənim mədəmə dəymir. Kişilərin dərdi açıldı. Xoşlayırsınız Həlimə. Kapriziniz var ümumiyyətlə? Vüsal bəy, yemək kapriziniz var? Maşallah. Mən düşünürəm ki, ən gözəl mikrofona demədi, amma deyir ki, ac olanda, mən burada tərcümə edirəm. Pendir çörək də bal kimi. Ac olanda pendir çörək də bal kimidir. Ən gözəlidir. Heç sevmirəm də o yemək üstündə gəlib evdə dava qırğın eləyən adam var ha. Onu öldürərəm. Ayaq üstə nə qədər desən dözərəm da, yəni gün ərzində. Amma süfrəyə ki, oturdum o gecikəndə. Vay onda qopur, hə? Onu önce səbir çatmadım. Mehdi, sən xasiyyətin necədir? Yemək davası eləyirsən mi? Heç vaxt olmuyub məndə elə bir şey. Heç vaxt, nə gözəl. Mümkün deyil. Bəlkə dedim belə adamlar pistonu görəcəm. Yox, mən sakit adamım. Mən çox... Çox sakitsən. Allah, saman atdan su yeridən deyib bu. Yaxşı deyir, meyit evdə tapılır ki. Evdə oluram ki. Bizim bir rubrikamız var. Bilirsiniz ki, incə səhər, bax belə maraqlı oyunları, rubrikaları olmadan mümkün deyil. Elə ona görə də bugün hazırladığımız rubrikamıza görə heyətimə təşəkkür bildirirəm. Var olun, kollektivimiz hər zaman mükəmməldir. Nə yaxşı ki, varsınız. Nə yaxşı ki, belə düşünən beyinlər var bizdə. Maşallah, ardı arası kəsilmir. Özə biz yenə çalışmaq istəyən gənclər, işini bilən peşəkar davamlı olaraq biz də onları dəyərləndiririk təbii ki. Bugün də bax belə bir oyun hazırladıq. Bu dekor xidmətimizə də təşəkkürümü bildirirəm bu gözəlliyi hazırladıqlarına görə. Deməli işə gələndə görürəm koridorda hazırlayırlar, düzəldirlər dəhlizimizdə və baxıram deyirəm ki, bu nəsə nəzir qutusu kimi gəldi gözümə. O qoyunları hardasa məkanlarda yaxınlaşım görmüyoruz. Nə yazım şadlıq evi. Dedim ay nə gözəl hazırlanıb bu. Bu incə səhər şadlıq sarayıdır. Biləsiniz. Bugün burada toy var. İndi ad günü də ola bilər. Niyə deyim? Hə, may aydına görə, iyun ayda azdır toylar. Mayda qalmışam, mən hələ. Olar bir şey deyim. Hədi. Yo, mən də demək istəyirəm. Ürəyim partlayaraq. Bir Fərdə xanımın adı. Hə, bildim, onu demərdin. Bizim davamıza bax bir dənə. Deyirəm ad günüdür da. Biz onu sabah qeyd eləyəcəyik ad günü kimi. Amma dedinsə qoy deyək. Mənim qulağımda dalaza Fəridəm. Fəridə mənim xanım. Gözəlim, mənim fərqlim, mənim dəyərlim. Çox fərqli doğrudan. Öz tərzi, öz yanaşması, öz baxışı. Xəzər televiziyasında illərdir çalışan, bir çox televiziyalarda çalışıb Fəridə, yaşı az olmasına baxmayaraq. Amma işinin peşəkarı olaraq sevilmək və getdiyin yerdə, olduğun yerdə həmişə doğma münasibət görmək, mən düşünürəm ki, hər kəsə qismət olmur. Mən belə şanslılardanam ki, mən də hər zaman getdiyim yerdə özümlə sevgi apara bilmişəm və bugün də sevgi dolu bir ocaqda çalışıram. Bəli. Bu məni çox sevindirir. Çünki o diqqəti görürəm, o qarşılığı görürəm və kollektivimi çox sevirəm. Uşaqlar, həmişə deyirəm sizə, nə yaxşı ki siz. Və kollektivdə o bəlli insanlar olur da. Ümumiyyətlə, hər kəslə mən ayrı-ayrılıqda danışmaq, ayrı-ayrılıqda tanımağı sevirəm. Fəridə haqqında demək istəyirəm ki, o mənim üçün həm odlu-alovlu, həmçinin də bəzən çox fağır, çox sakit ola bilən, üzdən görünüşdə bəlkə də deyirsən ki, baxanda bu qız bu dəqiqə od püskürəcək, amma içində sakit bir pişik balası yatır sanki. O qədər iç dünyası zəngindir. O qədər çətinliklərini, yaralarını örtbasır etməyi peşəkarcasına bacaran bir xanımdır ki,
Mən səni çox istəyirəm, az bir müddət olsa da tanışlığımız. Çünki bu sevgini sən özün qazanmışsan, mən zəhmətkeş xanımları sevirəm. Bilirəm, sən çətinliklərlə ayaqda duran bir xanımsan. Amma hər şeyi Allah ürəyinə görə gözəl versin sənə, inşallah. Çox sevirik səni, ağlama. Oradan da mənim qulağıma da ağlayacağım. Çox istəyirik, çox sevirik və doğum gününü təbrik eləyirik. Mama səni çox istəyir, bilirsən. Təbrik eləyir o da. İnşallah. Şad günün mübarək, şad günün mübarək, şad günün və ad gününü eləyirik, Fəridə, biləsən, incə səhər şadlığı. Fəridə xanımın da bir mesajı var, dedi ki, Salih xanıma deyin ki, bir çox adamlar tanıdım, amma onların içərisində Salih xanım elə məhz birincisidir ki, nə yaxşı ki, tanımışam deyir. Rahat istəyək də olar. Bir də. Bunu mənim qulağıma demir ki, o efirə desin. Fərdə xanımın toyunu məhz biz idarə eləmişik. Bir cahan qrupu. İnşallah yubileyi bizi qeyd eləyəsiniz. Bax, o yubileyi də gələ biz idarə eləyək inşallah. Gələn il, sabah inşallah hazırlaşırıq. Sənin ad gününü qeyd eləyək özümüz kollektivimizdən. Gələn il olsun ki, bax, bu vaxtlarda, bu günlərdə sizin övladınızla bərabər doğum gününü qeyd eləyək. Və çünki Xəzər ailəsinin doğma ailəsidir, Fəridə də ailəsi. Hə, belə, biz indi burada keçiriləcək ad gününə qonaqlar dəvət etmişik. Baxın, burada çox sevilən, maşallah olsun, deyərdim ki, bir ayın elə 30 günün soylarda olan sənət adamlarının adları yazılıb. Ülviyyə Namazova, Pünhan Priyev, Kərim Abbasov, Vəfa Şərifova, Manaf Ağayev və bir qonaq Şəbnəm Tovuzludur ki, maşallah toylar, məclislər Şəbnəmsiz olmaz. Şəbnəm xanım, indi bizim baxıb pult vasitəsi ilə avtomobili idarə eləyəcək. Amma Şəbnəm, bu adamlar hamısı gəlib bu toydan pul qazanmağa. Sən avtomobilin qarşısında yerləşdirdiyimiz bir iynə ucluq var. Ucluqla o avtomobili elə idarə etməlisən ki, şarları partlatmayasan. Çünki şarlar partlasa, o adamlar toya gedə bilməyəcək. Onları ruzusundan, çörəyindən eləyəcək sənə. Yaxşı dedin, mən bayaq biraz baxdım, normalda bütün günü elə əli ilə evdə zalda ondan sürürəm. Nə güzel. Ana, ancaq. Gəl oynayaq, gəl oynayaq. Gəl oynayaq, sürürəm. Amma o ucundakı o iynəni görməmişdim. Hə, onu biz özəl yerləşdirmişik, göstərək. Cahid, bir maşını gətir, onu yaxından göstərək. Aycan, bilirəm, gətir iynəni göstərmək istəyirəm. Hə, hə, elə. Hə, onu göstərək. Buyurun. Baxın, bizim heyət bura bir qıyıqdır, əməlli cənə buna bax. Qıyıqdır. Bax, gözləyək. Heç bu maşının öz zavadskoy özündə deyilə. Bunu bura qəşək babat yapışdırmışız. Gedib kim istəyirsənsə iynəliyir sən üçün. Yox, mən iynəliyən adam deyiləm. Məni iynəliyirlər. Sonra mən o iynənin ucunu alıb özlərinə iynəliyəndə xətirlərini dəyir. Vay onda qopur. Vay onda o qara günə ki, Şəbnəmin iynəsinə tuş gələlər. Gəl onda belə eləyək. İndi çalışdığım qədər. Biz sadəcə bir oyun oynayacaq, gəl maşımızda. Çalışdığım qədər istəməyəcəm ki, heç bir həmkarım bu iynənin ucuna tuş gəlsin. Çünki mən bu həyatda həməşə elə bir insan olmuşam ki, heç kimin çörəyinə bahis olmamışam. Əslində istəmişəm ki, hər kəsə bir xeyrim dəysin. Adlar maraqlı, deyə mənə orada çarptı. Onda çalış ki, maşallah, bilirəm, özün gözəl avtomobili idarə edirsən. İndi bu oyun avtomobilimizi elə idarə et ki, heç bir məşhurun çörəyinə dəyməsin. Heç kimin şarı partlamasın, ay Şəbnəm. Bu bizdik. Gəl gedək, nəyimizə lazım. Bəli. Gedək biz. Gedir, ha, gedir. Sağ ol. Oradan vazgeçdi. Aha, buradan da vazgeçdi. Aman aman, yandım taksi. Aha. Buraya geçirsən. Ürəmiş. Pünhan idi, Pünhan. Burada, burada. Gəl götür pulu. Pula, pula. Ya, neçəyə gəlib şu pulu? Neçəyə gəlib tuyaq? Beş. Min beş yüz Pünhandan getdi Şəbişə. Pünhan oxumadı bu toyda. Hə. Növbəti gedməlisən elə. Pünhan,
Mikrofonu verin görüm. Geçen defa Rusya'da, Moskva'da kısa diyeceğim. Aha. İlkin Ahmedov dostumuzun evladının toyudu, küçük toyudu. Bir de ben artık aeroporta gelirim. Baktım Instagram'da ki vay hamı toydadı. Benim ağlımdan çıkıp çünkü ben göndermeliydim ya. Kimse gitmeliydi. Diğerdin yerine yazdırardım da. Hamıya yığıram. Yığdım Eldeniz Mehmedova, Manaf Bey'e, Babek Niftali, herkes hamı dedi çıkmışıq. Birden Manaf Bey'im dedi ki, orada Pünhan da olmalıdır. İki Pünhanlar ikisi de oradadır. Yığmışam iki Pünhanlara, sağ olsun böyük Pünhan Bey'im, bizim tam adamız. Pünhan Bey dedi ki, ben yazılaram, çok sağ olsun. Bir de gördüm, ben artık samolyota binirəm. Bu birisi Pünhan, Piriyev. Onu da yadına düşün. Yığıb məni, ay bacı neydi? Dedim heç nə daha keçdi. Mən deyəcəydim ora biraz qanarar yazdır günan. Mən sənə kartımı ataram beri. Elə mən kartımı atım göndər də yazılmasam da. İndi Pünhan, bax o kartı lev atmaq olmaz da. Bax görürsən, bax belə atarlar kart apılı. Görürsən kartı belə atırlar, iğnəni vururlar, iğnəni yiyirlər. Sonra 1500-i alırlar onu. Təsadüf oldu buna yəni. Gedək. Mən qatıl olurma. Hə, biz səndən alası olduq. Növbəti, davam eləyək Şəbnəm. Hə, yenidən gəlməlisən. Hə. Çıxmalısan, yenidən gəlməlisən. Yox, çıxmalıdır təzdən. Götür istəyirsən Cahit, götür başdan qoy. Hə, zəhmət olmasa Cahit, sənə də əziyyət veririk. Yox, yox, yox. Bilsiniz niyə bu belə balazalaşır? Siz balazalaşdınız? Yox, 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 köməkçi yola girirsiniz, o balaza yol olur da. Fırlanmaq üçün köməkçi yol. Allahım, qurdu sanırsa. Neyiniyim, neyiniyim. Aha, yenə gəlirik. Gəlirik. Yaman gəlirik. Getmə oraya deyir Canayma. Dinmə. Çatdı da qız, nə istəyirsiniz? Elə bir Pünhan gəldi. Maşallah, çox təşəkkür edirik Şəbnəm. Gələzim. Bu Pünhan, bunda yazdırarsan Şəbnəmin kartına. Yazıq olan Pünhana oldu. Nə oldusa Pünhana oldu. Çox-çox təşəkkür edirik. Dekorumuzu alaq zəhmət olmazsa heyətimizdən xayiş edin və Arzuxanla söhbətimiz davam etsin. Mən istəyirəm ki, biz bayaq danışdıq bu haqda Fərhad Göçərlə olan klipi Arzuxanımın. Fəridən biz həmin klipi hazırlamışıq, hə əzim? Eşidirsiniz mənim? Hazırdır. Elə isə biz o görüntüləri təqdim eləyək və Arzuxanla danışacaq məhz bu klipdən. Zamanında danışıldı, amma gəl belə danışaq. Gənc ifaçı, yeni bir ifaçı sənətə başlayanda və belə bir uğurla başlayanda haradasa ki, hə, yaxşı işlər görəndə tez bir zamanda. Yəni, başqaları düşünəcək ki, 3 ildir, 4 ildir gəlib, başa düşmədim, bu ad oynadır. Xeyr, ola bu belə işlər görür. Çox oldu mu belə hallar? Bundan danışaq. Mən belə keçim ki, sizi yaxşı görüm. Oldu. Elə bir şey ola bilər ki, yəni olmaya. Hətta dedilər nə qədər ödəniş eləmişsiniz bir yerdə duet oxumaq üçün. Yəni mən dedim ki... Çünki ödəniş olunur. Xeyr, ödəniş olunmadı. Heç bir şey olunmadı. Orada Fərhad Köçər özü də televiziyada mən efirdəydim, canlı yayımda bağlanmışdı. Dedi ki, mən Arzu xanımın səsinin və özünün gözəlliyi üçün. Nə gözəl, maşallah. Zaten elə bir yerdədir ki, hər biriniz fikrimlə razılaşmış olarsınız. Yəni, bizim müğənnilər müəyyən məbləğə statusu da kənara qoymuş olarlar, yəni oxuyarlar. Amma onlara lazım deyil də, yəni neyirlər ki, nə qədər mən pul verə bilərəm ki, onları oxuyum, yəni düzdürmü? Adam bir konsertdə o pulu qazanır, hələ ondan da artıq. Yox, yəni onun reklamından sənə pay düşür orada. Bilirəm ki, əməli başlı PR-ını etdi Fərhad Göçər. Mən çünki izləyirdim. Öz səhifəsində tez-tez paylaşırdı ki, yaxın günlərdə bizim Azərbaycanlı gözəl qızla, Arzuyla, bizim işimiz Arzu kimi gedirdi orada səhifə mövzü belə yazırdı. Bizim bir işimiz olacaq, layihəmiz az qaldı. Mahnısından öz hissəsindən bir parça, sənin yeriyən yerlərindən bir parça. Tez-tez paylaşımlar eləyirdi. Belə bir paylaşımlar eləyirdi. Hər kəs düşünər ki, bunun bəlli bir məbləğdə PR-ı gedir.
Yəni bu tərəfində düşünsək ki, Vəfa Şərifova Sərdar Ortaclı oxudu və 60 bilirəm, təzəlik etdi. Oxunmuş mahnıları matşap oxundu, amma 60 min xərci çıxdı dedi ki, klipə getmək, hazırlaşmaq, orada Sərdar bəyə verilən məbləğ, mahnının aranjmanları falan hamısı. Yəni buna görə deyirəm, mahnı bəs kimdən oldu, kim yazdı, kim hazırladı sizin üçün? Musiqisi Fərhad Köçərə məxsusdur. Özünə aid. Bəli, sözləri Türkiyənin məşhur starlarına söz yazarı var Nəşə xanım. Buradan salamlayırıq. Gözəl bir, uğurlu bir proyekt oldu. Türkiyədə və Azərbaycanda YouTube kanalında trendə düşdü. Hə, tamaşaçılarımız da görür. Və səs çox uyumludur. Səs çalarlarınız. Çox uyumludur, bəli. Bunu Türkiyədə də və Azərbaycanda da tamaşaçılar zaten danışdı, qeyd elədi. Və duetimizi ilk dəfə Heydar Əliyev adına sarayda konsertə gəldi. Bəli, orada səhnəyə mən dəvət elədi və bir yerdə səhnə aldıq. Çox möhtəşəm bir hissdir. Yəni, mənim gənc yaşımda və heç bir təmənnasız bu ifanı çox xoşbəxt hiss elədim özümü. Özü də ki, çox möhtəşəm insandır. Bəli, tanıyanlar zaten bilir, siz bilmiş olarsınız. Çox kübar, ali canab. Bəli, yəni, biz klip çəkilişini İstanbulda etdik. Orada heyət, yəni, belə deyim də, sözünü çox gözləyirdi ki, indi gələcək yəni, müəyyən kaprizlərlə. Amma heç deyil olmadı. Yəni, adam elə gəldi ki, yəni, coşku verdi, ruh verdi. Nə gözəl. Adam onda daha çox sevir o sənət adamını. Təbii gözəl ki. Gözəl bir sözümüz var. Deyir, böyük sənətkar, gözəl sənətkar ola bilərsən, amma gözəl insan olmaq əsas odur. Təəssüf ki, hər kəsin şansından yazılmır. Biz özümüz cücərdirik bu Əlbəttə. Toxumu, amma bəzi insanların toxumu da çürük çıxır elə. Sənətkar o demək deyil ki, mənim sənətimlə, mən tanıram sənətkar. Elə sənətkar var ki, valla... İnsanlığı yoxdur. Amma elə sənətçi var ki, çox sıravi, yəni o qədər də çox möhtəşəm belə səsi yoxdur, heç populyarlığı yoxdur, amma o qədər gözəl insandır. O qədər gözəl insandır, o insana canını verərsən. Ona görə də arzu düz deyir. Biz bəzən düşünürük ki, mənim mahnımı Bülənd Sərtaç oxudu neçə il bundan öncə. Mən düşündüm ki, bu insan heç bir halallıq belə almadı. Sevənlər ölməz, düzdür mü, Vüsal bəy? Sevənlər ölməzi Bülənd Sərtaç yeni bir aranjmandan oxumuşdu. Dediyinə görə məni axtarmışdı. Və, çox çətin idi. Hə, yəni mən, sonra Aydın özü bəstəkarımız dedi ki, Şəbnəm xanım belə danışmışdı. Biz bir araya gəlmişdik o bəylə bunun duetini. Təklif etdi. Mən dedim, artıq yox. Çünki artıq o mahnını siz də oxumusunuz. Mən də oxumuşam. Üçüncü dəfə alınmaz. Amma bu mahnı Fərhad bəydən təklif Arzu xanıma Fərhad bəydən gəlib yoxsa Arzu xanımdan? Onu insanlara de ki, sənin tanışdığın və təklif hans tərəfdən gəlib. Mən bilim ki, dost, kimsə olmalıdır arada ki, bu birliyi. Təbii ki, arada adam var. Rəhman Əliyevə məxsusdur. Buradan salamlayırıq və Ayşə xanım Birgül Yılmaz, o da bütün türk müğənniləri, starları tanıyır, bütün efirlər, televiziyalar, hər birisi. Orada bizim səsimizi, dedi, mən sizin səsinizi uyumlu buluyorum. Fərhad bəy, təbii ki, kəndisi qəbul etmiş olarsa belə bir şey, necə olar sizin üçün? Mən də dedim, hə, dedim ki, çox gözəl olardı, yəni, çox möhtəşəm olar. Hə, və üç kəndi öz bəstəsini göndərdi. Dedi ki, bu musiqilərdən birini seç. Bu şansı mənə verdi. Bəli ki, hansısa birini seç. Dedim ki, bu yüzləşmə olsun. Çünki sözləri çox möhtəşəmdir. Yəni, həyat nə qədər davam edirsə, o sözlər hər bir gün, hər bir an biz yaşadığımız realni. Bir sözlər. Bəli. Nə gözəl. Bizim də sponsorumuz var. Çox təşəkkür eləyirik. Hə, bax indi. Bu pul da saxtadır. Mən deyə bilirəm ki, doğrusu puldu qoymuşam cibimə gedirəm. Sən ki puldan anlayan adamsan Ayca. Mən bir dəfəni qoydum axı cibimə. Hə, sponsor vaxtımız varsa təbii ki sponsor mütləqdir və bizim baş sponsorumuz Qaraca. Qaraca qazanları bir başqa aləmdə nuş olsun Aydadaş. Hə, Qaraca qazanlarında bişən yeməklərimiz də çox dadlı, ləzzətlidir. Hamı da daşı axtarır.
Dadaş səhnə arxasında yeməkdən yeyir, xəbəriniz olsun. Çünki bu yemək Qaraca qazanında bişib. Ləzzəti ilə, dadı ilə bir başqadır. Heç olmasa de görüm necədir vəziyyət. Yeməyin dadı əla deyir. 7 parçadan ibarət qaşıq dəstimiz daxildir bu qazana və qazan dəstimiz nağd alışda 149 manat 90 qəpikdir. Həmçinin 18 aylıq ayda cəmi 8 manat 30 qəpik ödəməklə qazan dəstimiz sizin ola bilər. Argin Navit bizim sponsorumuzdur. Övladlarımızın boyartımını təmin edir. Bioloji fəallığa malik qida əlavəsidir. Tərkibində A, B, S, D, E vitaminləri var. L-Argin tərkibində apteklərdən əldə edin. Nur çörəyi apara texnologiyası ilə hazırlanan və ləzzətli bir çörəyimizdir. Çörəyin yarısı gedib, yəni artıq yeyənlər var, yeyirlər. Çörəyin elə kəsilmişkən içini göstərmək istəyirəm sizə. Baxın, bu məqam hər dəfə olmur. Bu gözəlliyə baxın. Nə qədər sıxsam da yenə çörək eyni halına gəlir. Bu o deməkdir ki, apara texnologiyası ilə mayası 3 dəfə az hazırlanır. Yəni çörək tam kıvamında, tam dadında, ləzzətində və öz formasında, strukturunda qalır. Əgər maya çox olsaydı, çörək yapışqan hala gələcəkdi və açılmayacaqdı. Və digər qatqılardan istifadə olsaydı. Təbii çörəyimiz olduğu üçün nur çörək boyadlayanda da dadını, tamını dəyişmir. Tost olanda kalorisi 2 dəfə aşağı olur. Və övladlarımızın sağlam böyüməsi üçün öncəliklə ana südünü məsləhət görür. Hər kəs bütün dünya yaranışdan bu belədir. Amma ana südü yetərli deyilsə, uşaqlarınız doymursa, o zaman bebevit südə davam eləyirik və bebevit Türkiyədə istehsal olunur. Bütün standartlara uyğun tam cavab verir. Tam orqanik xammaldan tərkibində palma yağı qatılmadan hazırlanan övladlarımızın sağlam və gözəl gümrah böyüməsi üçün ən layiqli qida vasitəsidir. Təşəkkür edirik sponsorumuza. Sağollaşırıq, proqramımız bitir və mamaya təşəkkür eləyəcəm. Mürəbbəmiz burada hazırlandı. Bilirsiniz də biraz soyuyandan sonra o çiləklər tam şirəni çəkir və daha ləzzətli olur. Yeməyimiz qazanımızda, dadı da bəllidir. Hər zaman olduğu kimi biz birazdan dadına baxacağıq. Və hamıya təşəkkürlər, minnətdarıq dostlar sizə. İfamız kimdən olur? Yoxdur ifamız. Yoxdur. Çünki vaxtımız tamamlandı. Sizə təşəkkür edirik. Çox sağ olun, var olun. Sevirik sizi. Həmişə belə gümrah olun, gözəl işlərlə bizə gəlin. Çünki biz sizi çox sevirik. Bəli.